Teşekkürler Teymur Şamar'ın rehberliğiyle Seda Instrumental Ensemble'ı bu hafta sonu yani diyelim haftanın en güzel ve Müslüman dünyasında en güzel bir günde Cuma gününün bu sabahında bu cür başladı. Retrospektif bir mahnıyla başladı. Akşam sabahınız hayır olsun. Fikrim getirdi radyoya. Çünkü dünən radyoda bu mahnını təqribən səsləndirmişdim. Hoş gördük hər birinizi. Cümləniz xeyirli olsun. Cümləniz mübarək olsun. Ruzlu, bərəkətli, qazası qədərsiz olsun inşallah. Bu əziz gündəsini görüşürük. Həftə sonu və məmnuniyyətlə də sizin nəzərinizi bugünkü qonaqları təqdim etmək istərdim. Anonslardan bilirsiniz, amma hər halda onlar artıq studiyamızdadırsa, o zaman məmnuniyyətlə bugün onları sizə təqdim edirəm. Deyərək, gülərək gün keçəcək ondan sonra, yəni gözünüz bizdə olsun. Sevimli müğənnimiz Rəvan Qarayev buradadır. Rəvan, sabahın xeyir olsun, xoş gəlmişsən. Keçmiş bayramdır, mübarək olsun. Bütün xalqımızın keçmiş bayramını təbrik edirəm bir daha və dəvətə görə çox sağ olun. Artıq neçənci dəfədir dəvət alıram. Çox sağ olun ki, dəvət edirsiniz. Bir daha hamının sabahı xeyir olsun deyirəm. Və növbəti qonağımız əlbəttə dəfələrlə o da studiyamızın qonağı olubdur. Çox sevdiyim mahnılarının bir sıra mahnıları var ki, o mahnılar mənim üçün çox özəldir. Bu da Tural Əzimovdur. Tural, xoş gəlmişsiniz, sabahın xeyir olsun. Sabahın xeyir olsun. Sən də keçmiş bayram mübarək olsun. Çox sağ olun, təşəkkür edirəm. Mən ilk növbədə bizi efir qarşısından izləyən çox dəyərli izləyicilərimizi salamlayıram. Və sizin də sözünüzdən elə fürsətdən istifadə edərək bu gözəl gün, cümə günü münasibəti ilə bütün Mömin bacı qardaşların cüməsi mübarək olsun deyirəm. Sən dəfələr cümə günlər düşünsən. Və inanın ki, onu deyəcəkdim ki, az əvvəl, əlhəmdülillah, nə xoş olsun mənim halıma. Da görürsün, əməli salih insan. Ümumiyyətlə, mən sizin verilişinizdə nə qədər olmuşamsa, hər gün bəyəxları Rüstəm ilə onu dedim ki, Rüstəm, sən Allahın qismətinə, gözəlliyinə bax ki, biz ancaq cümə günü qonaq olalım. Gözəl, bundan gözəl nə ola bilər ki? Həm də olsun Yəni, qarpızdan olmasın. Qarpızdan olsa, qarpızda kəsmək mənliyə olar inşallah. Amin, amin inşallah. Rəbbimizə təbəkdir. Və mən söylədim, dəfələrlə qonağımız olub, yəni həm Rəvan, həm də Tural, amma bugün debütdür, əziz tamaşaçılar. Bugün ilk dəfədir, yəni böyük tamaşaçı qarşısına çıxır bizim bugün yeni artıq müğənnimiz, yeni bir qız, gözəl bir səs, tərs, ifa və bütün bunlar mən dünən əmər bir az araşdırma apardım. YouTube video portalında klipini bəyəndim. Yəni, çox belə gənc bir, yəni son dərəcə belə avantqard tərzi olan bir klipdir. Bu da əlbəttə ki, onun artıq yəni gəlişi, artıq yəni sadəcə belə gəliş deyil. Çünki bugün bura çox belə nadir bir adı var və nadir adı və tərzi də çox mükəmməl. Daliyə burada. Daliyə, xoş gəlmişsən. Tamaşılarımızı götür, salamla. Sabahın xeyir olsun və sənin də keçmiş bayram mübarək olsun. Sabahınız xeyir. Mən də sizin bayramınızı təbrik edirəm. Dəvətinizə görə çox sağ olun. Ən əsası, yəni, ATV Magazin onlarla da baxdım sənə. Yəni, mən Daliyəni tanıyıram. Bayaq veriliş başlamadan öncə mən kiçik bir dedim. Dedim, sən Daliyəsən. Özü bilir. Özü bilir, onu da dedim. O da bilir. Yəni, belədir. Mən istərdim, insan öz orijinallığını saxlasın. Yəni, kimsə nəsə deyirsə, yəni, sən bu cür qal. Çünki bu cür başlayırsan artıq. Yəni, bugün debütdür əziz tamaşaçılar. Başa düşürəm, yəni, hər zaman ilk olanda, ilk dəfə haradasa, deyərdim, müğənni olaraq ifa edəndə böyük auditoriya qarşısına çıxanda istəsiz bir həyəcan olur. Bu həyəcan normaldır. Amma həyəcan hər dəfə olmalıdır. Çünki hər zaman, yəni, biz özümüz elə adətən hər bir veriliş öncəsi həyəcan keçirirsən. Və bu həyəcan da bir məsuliyyətin həyəcanındır. Bu məsuliyyət bugün həm Daliyədə olacaq, həm Rəvanda, həm də Turalda, həm də ki, məndə. Bəli, əziz tamaşaçılar, üstəlik də birazdan keçəcəm mətbəxə, o da irəliləyən dəqiqələrdə. Gəlin hələlik Rəvan Qarayevin ifası bir mahnı eşidək. Daha sonra isə mətbəx və digər söhbətlərimiz bol olacaq. Təşəkkür edirəm, bugün yeni bir mahnı ilə gəlmiş ilirik bir musiqidir. Sən olacaqsan da adı. Mən olacaq. Sən ümumiyyətlə bizim dostumuzsan. Sən həmişə bizim dostumuz olacaqsan. Gəlin eşidək, məmnuniyyətlə. İndi keyif sürürsən, məhvedib məni Nə baxsa bir gül tək, sən solacaqsan Taleyin sınağa çəkəcək səni Bir gün dağlayan, sən olacaqsan İndi keyif sürürsən, məhvedib məni Nə baxsa bir gül tək Sən solacaqsan, taleyin
sınava çekecek seni. Bir gün dağlayan sen olacaksan, senin ağlamanı istemez gönlüm. Ne etsem kalbinden çıkmayacaksan, sen olacaksan bir gün dağlayan sen olacaksan, sen olacaksan, sen olacaksan bir gün dağlayan sen olacaksan. Bütün yerlerde indi tek başıma sen kalacaksan, arayıp aktarıp takmayıp beni, bir günde ağlayan sen olacaksan. Benimle gezdiğin bütün yerlerde indi tek başıma sen kalacaksan. Talihin sınava çekecek seni. Bir gün daha sen olacaksan, senin ağlamanı istemez gönlüm. Etsem kalbimden çıkmayacaksan, talihin sınava çekecek seni. Sen kalbimden çıkmayacaksan, talihin sınava çekecek seni. Bir gün dağlayan sen olacaksan, sen olacaksan, sen olacaksan, bir gün dağlayan sen olacaksan. Sen olacaksan, sen olacaksan, bir gün dağlayan sen olacaksan. Sen olacaksan, sen olacaksan, bir gün dağlayan sen olacaksan. Sen olacaksan, sen olacaksan, bir gün dağlayan sen. Sen olacaksın. Sen olacaksın. Bir gün ağlayan sen olacaksın. Yok. Bu mecazi mənada söylenildi sınıfçılarda. Allah Teala hiç kese yani göz yaşı nəsib eləməsin. Her zaman gülüş, təbəssüm. Ama mahnılarda bəzən göz yaşı da olur. Yani hicran da olur, ayrılıq da olur. En sonunda sevgiye, vüsala çatma da olur. Ve bütün bunlar elbette ki irəliyən mahnılarımızda naraltı mütləq vüsal olacak. Yani sözün yaxşı mənasında, yani belə deyədi, yani sevgiyə qovuşmaq. Və bir mətbəxə bir nəzər salaq, çünki mətbəximizdə bugün, hə, mətbəxdə, ay nə qəşəng şeydir, əsr mənlikdir bunlar hamısı, deməli, xoş gəlmişsiniz. Elxan bəy, sabahınız xeyir olsun sizin. Deməli, Naral Tomin əllərim tərtəmizdir. Elxan bəy, sizin burada gəlişiniz, yəhmət olmasa, Vahid. Gəl, necə? Vahid. Vahid, bəli, bəli. Bəli, adınız Vahiddir, bəli. Çox gözəl, üzr istəyirəm. Vahid bəy, zəhmət olun, deyərdiniz, haradan gəlmişsiniz və sizin məkanınızın, yəni... Əvvəla tamaşaçıları, dinləyicilərin, bizi izləyənlər, hamısını sabahınız xeyir deyirəm.
keçmiş bayramlarda mübarək olsun. Bizim deməli işlədiyimiz, fəaliyyət göstərdiyimiz Xətay rayonu Sabit Orozov küçəsi Kosmonavt Uşaq Əyləncə Mərkəzi və orada İtalyan mətbəxdir də, yəni fəaliyyət göstərir yerli mətbəxdə. Bəli, bəli, bəli. Mən məndim burada pizza bişərdim, pizza yerdim. Amma bizim üzr istəyirəm, hazırladığımız bugünkü, yəni nə soyuq qəlinaltıdır, nə də isti yeməklər. Bizdə bəli, meyvə buketləridir. Orada da meyvə buketləri. Bəli, meyvə buketləridir. Açıq fruşet stollarımız da olur, meyvə buketlərimiz də olur. Yəni bu sizin işiniz yəni özəl bundan ibarətdir. Meyvə və meyvə. Yaxşı, onda bu meyvə buketlərində nə bir şey, nə hazırlanacaq? Yəni bugünkü hansı kompozisiya düzələcək burada? Bugünkü meyvəmiz deməli meyvəmiz hazırladığımız deməli kompozisiyanın əsəri ATV-yə aiddir. ATV-yə aid. Bəli, bəli. Yəni onun adını yəni ATV yəni ki kanalına aid yəni ki hazırlanacaq. ATV kompozisiyası eləmi? Çox orijinal. Bəli. Deməli bu nə olacaq? Bu yemiş olacaq. Bəli. Yemişdən yemişin yəni bu cür yəni kaş ki mən görəydim onu necə kəsdi. Bu tərəvəzdən bəli. Mən də kəsib biraz şey eləyərdim. Yay fəsli olduğuna görə yəni üstünlük vermişik yəni ki meyvələrə. Bəli, bəli. Bostan bitkilərindən yəni ki yemişə. Yəni biz burada yəni başqa meyvələrdən üstünlük verə bilərdik. Yəni ki subtropik meyvələrdən istifadə edirik ki yəni bunlar heç vaxt xarab olmur. Yəni ki hər dəqiqə hər həmişə də vitamin üstündə qalan meyvələrdir. Aha. Bəli. Mən yemiş mi faydalı? Bəli, bəli. Faydalı bitkidir. Bizdə var burada indi işləyəcəyimiz deməli kompozisiyada var. Apelsin, greypfrut. Kiwi. Greyfurtu tez tez yiyin. Greyfurtu ümumiyyətlə çox. Bir dənə gəlin göstərin. Bu çox gözəl bir tezdə kəsmiş. Gəlin bunu kəsində mənə göstərəydiniz. Bunu ki, mən də evdə kəsim. Yəni bir kəs, problem yoxdur. Qürrələ nə edim evdə ki, mən bunu bucu kəsə bilirəm. Bir nüxsəsi var burada. Bunu sonra mənə göstərəcəksiniz. Deməli, bunun üzərində nə olacaq? Yəni, bunun üzərində güllər olacaq. Güllər. Bəli, bəli, güllər də meyvədən hazırlanacaq. Meyvə, hamısı meyvə, sırf meyvə. Başqa heç bir əlavə. Bəs portağal, greyfurt bəs o. Greyfurt ancaq onun meyvələrinin elə yarpaqları kimi rol oynayır. Yəni orada fəsilləri təsvir eləyirlər. Yəni. İtalyanlar belə yeyirlər. Mən İtaliyada hiç görmədim. Xeyr, İtalyan deyir. Yəni mən İtaliyada görmədim belə şeyləri. Nə Romada, nə Neapolda, nə Milanda. Bu Carvin işidir, Carvin işidir. Yəni aha. Ki, bu Carvin işidir. Yəni buradan məni izləyən mənim həmkarlarıma hamısına salamlar deyirəm. Emin müəllimə, Famil ustaya, hamısına. Biz salamlarımızı yetiririk. Bəli, bəli, bizi hansı ki bizim paytayma yanımızda olub, yəni ki bizə dəstək verib həmişə sağ olsunlar. Ramiz bəyə, bütün yəni bizə yəni fəaliyyət göstərdiyimiz, yəni ki rəhbərliyi ilə hamısına, yəni salamlar deyirəm. Biz də salamlarımızı yetiririk və əsası bunlar hamısı çöplərin üzərində olacaq da, çöplərin üzərində. Bunları hərdən bir mən gəlib baxım, oradan gəlirsə mən də evdə eləyim, hazırlayım kompozisiyanı, mən də qürrələnim. Siz işinizə başlayın, davam edin lütfən. Bəli, tamaşaçılar. Mətbəxdə, yəni belə deyək də, bizim bugünkü mətbəximizdə özəl bir kompozisiya hazırlanacaq. Yəni yemək kompozisiyası, bir salat, yəni bir salat olaraq söyləyirsin, meyvə salatı olaraq və bu da adlı olacaq ATV salatı. Olsun, nə deyirəm ki, ATV-də nə olursa hər bir şey xeyirli, həm insana mənəvi zövq verir, həm də insana bu dəfə isə artıq mənəvi yox, bu dəfə həzmi zövq olacaq. Bütün bunları irəliləyən dəqiqələr yəqin veriş bitəndən sonra biz də dadarıq, əziz tamaşaçılar. Bir daha xoş gəlmiş uşaqlar, yəni mənə elə gəlir ki, üçünüz də qidanıza fikir verirsən, Daliyə, sən qidaya fikir verirsən, diyetə fikir, ona görə də meyvələr filan, eləmi? Yoxsa yox? Götür mikrofonu. Hə, fikir verirəm qidama. Hərdən amma olur ki... Pozursan. Hə. O da axşam arası gəlirsən, daxtı yemək var orada. Yox, mən bugündən, mən delirəm. Xüsusən də bizim yeməklərimizi... Bizim yeməklə qabanı dayanmaq mümkün deyil. Daxtı qəşən bir harası getdin. Bunlar toyda yiyirlər ikisi də. Hə? Yox, Rəvana deyirəm ki, Dalya xanım da Kürdəmirdəndir. Biz ikimiz də Kürdəmirdəndir. Deyirəm, bəlkə Dalya xanım da Kürdəmirdəndir. Sənənən ikisi zəyətə ona aiddir, o yavaş və artı şişir. Hə, maşallah ucə. Hə, hə, pəncə yaxdı. Kökəlmişəm yanında. Mən deyirəm, hələ biraz arıqlamışam. Yox, heç deməzdim. Yaxşı, adətən insanlara belə xəbər demək, çox pis təsir bağışlayır, kökəlmişsən, Allah. Bütün dünya bununla mübarizə aparır. Amma ki, olur yay fəslində insan haradasa, tatlı ləzzətli yeməklər yəni haradasa olur və bununla müqabilində. Amma nə olursa olsun, mən illərdir tanıyıram Turalıyı, onda kökəlmə yoxdur. Bilmirəm, indi yəni belə deyirlər də, onun fizioloji nöqtəyi nəzərdə bu cürlü orqanizmi? Valla Yusuf bəy, həmişə bu mövzu ilə bağlı söhbət olanda evə gedəndən sonra hamı başlayır məni qınamağa ki, niyə deyirsən belə? Gör. Deyirəm ki, əslində mən fizionomiyam doğrudan kökləyə meyillidir. İnanın sən mən deməzdim. Hə, çox, həm də çox. Nar çubuğusan bu dəqiqə. Amma ki, nə bilim, mən bacardığım qədər çalışıram ki,
həm efir adamı nə qədər də olmasa efirə uyğun o tendensiyalar var da onları qoruyub saxlamalıyıq. Əlbəttə. Həm də ki iş rejimimiz elədir ki, bilmirəm Dirəvan da bəlkə mənə razılaşır. Mən bilirsiz Dövlət Filarmoniyasında solistəm. Səhər tezdən çıxıram. Yəni gəlib gün ortaya yatıb dincəlmirəm. Səhər tezdən iş, gün orta çəkiliş, axşam toy, ondan sonra studiya. Ona görə bizim rejimimiz olmur ki, deyim ki. Ay. Heç həsəd aparmadım sənin həyatına. Heç sən insan sən dediyinə mən görüm sən həsəd aparam yoxsa yox. Bilirsiniz qrafiklə hər şeyi edəndə normal qala bilirsən. Yəni rejimə düşürsən, yeməyi vaxtında yeyirsən və nə qədər yeyəcəyini bilsən, normal qalsın. Amma mənim məsələn şəxsən özündən götürsən, məni arıqladan gecə yatmamaqdır. Əgər 3-4 gün yatmasam çox, yəni çox arıqlıyor. Yox, yuxusuzluq insanı kökəlməyə aparır. Kökəlməyə? Məndə tərsinədir. Bax mən bunu 100% bilirəm. Biz sonda nəsə məndə problem. Səndə də mi yəni günün bu cür keçir? Turalda deyirəm ki, ay çox həsəd, çox belə işgəncəli bir ömrün var sən, həyatın var imiş sən. Səhər filarmoniyondan sonra hara yox sən dedi. Sən bir gün yatırsan, axşam toy varsa gəlsən. Mən özüm öz qrafikimi özüm qururam. Hara istəyirəm gedirəm, hara istəyirəm getmirəm. Yəni belə. Fərqli sistem var. Deməli müğənnilərin həyatı fərqlidir. Səndə nə cürdür Daliya? Yəni tanı biraz da yaxından tanıyaq sən, yəni həyatını daha doğrusu iş qrafikini. Mən də öz qrafikimi özüm qururam. Özün qurur. Hə. Yeməyə də qalanda. Ona görə mi yəni ölçülər 90-60-90 qalır? Yoxsa paltar hardasa örtür üstünü? Ümumiyyətlə elə giymək lazımdır ki. Qüsurlar görünməsin, əlbəttə ki, belə vacib. Bəzən görürsün bizim müğənnilərdə görürsən. Aha. Ona görə defekt nada skrivat. Hə, əlbəttə və qüsurları əlbəttə ki, nə etmək lazımdır? Yəni üstələmək lazımdır, onların üstə örtbas etmək lazımdır ki, tamaşaçı bunları görməsin. Yəni xanımlarda bu asandır, amma kişilərdə ancaq kostyum və köynək idi. Bax, görürsüz, bu işdə siz nə qədər şanslısınız. Bu isə çox şanslısınız. Bəli, əziz tamaşaçılar, bugünkü söhbətimiz əlbəttə ki, teatrdan deyil, sadəcə olaraq yəni bizim studiyamızda təşrif buyuran deyirəm də bu əsas dekorator, meyvə dekoratorumuzun deyərdim elədiklərinin deyərdim nəticəsi idi ki, biz bugün müğənnilərimizin biraz da iş qrafiki ilə yəni tanış olduq ki, bunun da müqabilində nə baş verdi? Həməlli başdı sən demə Turalın həyatı bir istəyərdim çox yəni təlatümlüdür. Səhər-səhər filarmoniya, daha sonra hara, ondan sonra hara. Amma Yusif bəy bir söz də var da, deyir. Niyyətin hara, mənzilin ola. Bəlkə də mən ola bilər ki, ümumiyyətlə bu ailədən irəli gələn bir istəkdimi deyim, bir arzu niyyətdimi deyim. Çünki əslində mən yeri gəlmişkən ailəmi və böyüklərimi salamlayıram. Efir qarşısında izləyirlər məni valideynlərim, əllərindən öpürəm. Mən həmişə atama və anama bir şeyə görə təşəkkürümü bildirirəm ki, ümumiyyətlə yaxın dostlarım da, mənə yaxın olan insanlar da bilirlər ki, Əlhəmdülillah olsun Rəbbimizə. Biz heç bir zaman nədənsə körlük və əziyyət çəkməmişik. Amma hər zaman həyatda zəhmət öyrənmişik. Mən evin tək oğluyam və atam tərəfindən həmişə həyatda zəhmət çəkməyi öyrənmişəm. Hamımız zəhmət. Və ona görə də, yox, bəzən olur axı, bunu yəqin siz də təsdiqləyərsiniz ki, elə bir insanlar da var ki, zəhmətdən əksinə qaçan insanlar da, hazır varsa elə hazır tapdığımı da yiyib yatım dincəlim deyən insanlar da var. Amma biz bütün bunların olmağı ilə yanaşı hər zaman da zəhməti sevmiş və bizə sevdiriblər. Ay, zəhmət istəyən nə əski olmasın, ömür boyu zəhmət içində olasın. Amma bəlkə də, hə, bəlkə də buna görə. Sənət zəhməti deyirəm, yəni pis başa düşməyin. Sənət zəhməti, sənət hətta studiyada iş başında olasın hər zaman. Yəni Daliya bunu sənə də arzu. İndidən sənə bir gəl bu qarğışı eləyim. Studiyada əski olmayasan. Çox sağ ol. Yəni mahnı yazışlarına əski olmayasan. Yəni belə ifadə var da heç belə bilməyəsən gün necə başladı, necə getdi və həyatın belə gəlsin. Keçib bir də baxıb görərsən ki, artıq 70-80 yaşına çatmısan amma yenə də bu tərzdəsən. Yəni 90-60-90 studiyalardasan, mahnı yazırsan, bəstəkarlarla çalışırsan. Yəni mahnının aranjmanını bəyənmədim, təzədən aranjman çünki bu olu aranjmanları bəyənməyənlə vaxtların olubdur. Hə. Bəyənmirəm. 2 dəfə olub. Aran bəyənmirsə aranjmanı. 4 mahnımız var. İkisini 2 dəfə dəyişmişik. Hə. Olub. Buna da mənə həmişə Bəxtiyar Həsən kömək eləyir. Hə. Səs rejissoru. O həmişə mənim istəklərimi yerinə yetirir. Yəni artıq bilir ki, Daliya nə istəyir. Bilir ki, mən nə istəyirəm. Bilir ki, sən nə istəyir və harda, yəni mahnının o ifasında harda Daliya daha qəşəng səslənə bilər. Ya, aranjman, çünki aranjman əsas vacib şərtdir. Aha. Aranjman hər hansı bir bəstəkar mahnısını mükəmməl deyə bilər. Sıfır da hərzində qoya bilər. Bu yüzden de aranjmanlar biraz, yəni hər aranjmançı da... Elə də mahnı olur ki, məsələn, bu aranjmanı düşünürük, amma mahnını qulaq asandan sonra, məsələn, mənim bir mahnı var, sənsizliyi sevəcəm. Hı-hı.
Mahnın qulağısından sonra başa düşdü ki, bura aranjman lazım deyilmiş. Bura sadece piyano lazım. Piyano, tek bir dənə yani müşahidə olmalı. Bəli, bəli. Və biz onu elə də oxuduq. Evet, yani heç bir şey. Heç bir şey, siz təkcə piyano ilə. Ay, nə gözəl, nə gözəl. Çox sevindim. Və Tural Əzimov. Bəli. Sağ ol. Artıq yani söz səndə. Məmnuniyyətlə. Son zamanlarda ərsəyə gətirdiyim bir nəğmədir. Bilirsiniz ki, mən təvəzzükarlıqdan uzaq olsun mahnılarımı hər zaman özüm yazıram, sözlərini və musiqisini. Yalan Dünya səsləndirəcəm və yeri gəlmişkən aranjmançı Rövşən Muhammedə təşəkkürümü bildirirəm. Gözəl aranjmana görə. İnşallah sevə-sevə istərdim səsləndirəm. Məmnuniyyətlə eşidək. Buyur, Tural. Buyur. Yarı yolda qoyandı, yalan, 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 ah bu dünya. Fırlanır hələ, gah elə, gah da belə Özü səndən sirar, sirini verməzələ Dostu dostuna düşman, yarı əğyana qurban Özünü sənə heyran, eyləyən fani dünyadır Yalan dünya yalandı, yarı yardan alandı Yarı yolda qoyandı, yalan, yalan, yalan Ah bu dünya, yalan Yolda koyandı yalandı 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 ah bu dünya Dostuna düşman, yarı yarı yara kurban Özünü sənə heyran, eyləyən fani dünyadır Yalan dünya yalandı, yarı yardan alandı Yarı yolda qoyandı, yalandı, yalandı, yalandı Ah bu dünya, yalan dünya yalandı Yarı yardan alandı, yarı yolda qoyandı Teşekkürler dünyanın yalan olduğunu Tural böylece ispat etti ifasıyla. Herden düzü yalanlar üzüleşirik ama neyine ki o yalanlarla mübarizə aparmaq, yalanları dəf etmək və yalanlarını adlayıb keçmək lazımdır. Ama yalanlarla her zaman üzbəyüz gəlirik her birimiz hayatımızda. Sen bir o kadar yalanlarla üzüleşeceksen ki. Mən korkutmak istemiyorum seni. Bize ne kadar yalanlar görəcəksən show business'te Daliye. Ooo gələcəklər sən. Ay mən səni belə çox istəyirəm.
Çürünkün. Yani o bence yalan... insan öz özünü Allah'dır. Yalanlar çok olacak şu biznesde. Göreceksen bir mekana gideceksen, gideceksen üzleşeceksin. Ah Dalia sene bakırdım seyredim sene. Yani bizi çeviren kim? Yani bunları göreceksin. Hazır ol bunlara. Hazır ol çünkü show business'in bu yalan taraflar var olabilirler. Revan bilir. Revan bu arada o Revan eğer başlasak Revan'a sorsak ki Revan yalanlar ne? Revan binbir gece nağılı danışır. Öyle mi Revan? Yok yani bilirsiniz olanlara değil. Bunu ham bilir. Mikrofonu yukarıdan tut. Aha, yukarıdan tutmak lazım. Olanlara derim yani ham bilir ki var. Bəzilər var, amma yaxşı dostlarımız da var. Ne hamısına şamil eləmək olmur. Eləsi var, bəli, gəlirsən məclisə bir də görsən, gülürüz və. Amma iki dəqiqə çıxandan sonra. Özü də maraqlısı bilirsiniz nədir? Onun yanında oturan öz dostu satır, onun söhbət ondan gedir. Yəni burada dostluq yoxdur. Sizcə, üç nəfər oturmuşuz, üçümüz də dostluq. Sizcə bu ancaq show biznesə aiddir. Həyatda da var axı yalanlar. Həyatda da var. Biz amma bu dəqiqə show biznes içindəyik. Maraqlısını deyim də sizə. İndi burada üç tərəfli, iki tərəfli düzgünlük olmur da. Bilirsiniz, baxın. Özü deyir, dostu heç olmasa bunu mənə deməsin, nə yaxşı deyibdir. Dostu da onu satır. Ki sən bil sən nə dedi, sən dedi ki sən yaxşısan, mən məsələn deyirəm, belədir. Yəni əksər sahələrdə bu var, amma ki şovda çox müğənnilərin içində, yəni mənim heç kəsə qarşı, yəni başqa şey fikirləşməyin, heç kəsə qarşı belə bir, yəni iddiam, iradım yoxdur. Olanı deyirəm, çünki burada gördüklərimi də deyirəm. Yəni bir yerdə oturarkən, o artıq oxumağa çıxarkən artıq onu dalınca danışın. Mənim Allahım, yəni bir saniyə öncə onunla burada söhbət edərkən artıq, yəni... Yox, biri də var. Məsələn, gecə 5-6 nəfər otururlar restoranda, musiqiçilər, dostlar da bu ifaçılar, çörək yiyirlər. Səhərsün konsertdə, toyda bir-birlərini oxumaq üçün də qırırlar ki, mən birinci oxumalıyım. Mən oxumalıyım. Çox maraqlı, maraqlıdır. Yəni, ona görə də mənim heç bir dostum yoxdur. Turalla yaxınlığım var, yəni arada zənginləşirik. Amma belə yoxdur. Sən mi deyirəm, musiqiçilərdən... İfaçılardan heç bir dostum yoxdur. Heç olmağını da istəmirəm. Ac qulağım, dinc qulağım, ən yaxşısı odur. Bəli. Ən yaxşısı odur. Bəli. Xanım müğənnilər üçün rəfiqəlidir. Yəni sən çalış, mən sənə indidən bax deyirəm, gör sənə bax qızım öyrədirəm sənə bir günə. Sən heç kəsə rəfiqəlik eləmə. O rəfiqə səni axıdıb sən nə edəcək? Ay Dalia, sevirəm səni, sən yaxşı qızsan filan beş məkan. Artıq sənin yəni iş sirrini çıxardıb başqa bir məkan danışacaq. Onda məqam bir gözü saytlar yazdı Dalia haqqında. Nə oldu və bütün bunlar artıq show business aləmin iç aləmidir. Düzdür, burada pis bir şey yox. Tüm dünyada show business-də bu var. Yəni müğənnilər arasında, söhbətlər müğənnilər arasında qarşı durmalar. Əfsuslar olsun ki, bizim show business burada istisna deyil. Yəni, bəyək Rəvan çox düzgün buyurdu ki, nəyinə ki, belə hallarla biz tez-tez üzləşirik əziz tamaşçılar. Bu da əlbəttə bizim yəni, show biznesinin nümayəndələrinin bir-birinə qarşı qeyri-səmimi münasibətlərdir. Elə deyilmi, Tural? Əslində, mən bilirsiniz, belə bir şey deyəcəm. Düz deyil, mən Rəvan qardaşım da sözlərinə... Amma sən elə qarşı durma yaradan adam deyilsən, yəni mənim kimi... Mən bir misal çəkəcəm. Mövlana Cəlaləddin Rumi'nin gözəl bir sözü var. Deyir ki, güzgüyə baxdığın zaman, əgər güzgüdə özünü əyri görürsənsə, düzəlməkdən ötürü güzgünü sındırma, özünü düzəld. Yəni, bu sözü nəyə dəlalət eləmək istəyirəm? Ümumiyyətlə, mən düşünürəm ki, hər bir insan ilk növbədə mütaliəni özü ilə aparmağı bacarmalıdır. Təbii ki, bu həyatın istəsək də, istəməsək də yazılmayan qanunlarıdır. Və özəl olaraq da bunu qeyd edeyim ki, bu tək inanın səmimiyyətimə, yəqin ki siz də mənimlə razılaşarsınız. Bu tək, elə az əvvəl bacımız da işlətdi o sözü ki, bu tək şov aləmində deyil. Ümumiyyətlə, sadəcə olaraq mən həmişə dostlarıma da deyirəm, Rəvan da yəqin mənimlə razılaşar. Niyə görə, bax fikir vermişsiniz, adi bir restorana, bir şadlıq evinə, bir toyxanaya daxil olanda musiqiçilərin stolunun masasına diqqət eləmişsinizmi ki, orada əyləşən qonaqların masasından bir pillə yuxarıdadır? Heç buna diqqət eləmişsiniz? Valla, mən neçədən yerdə gedmişəm, eyni idi valla mən olan yerlərdə. Yox, məncə bir diqqət eləyəm. Bu nə deməkdir bu? Anlamı nədir bunun? Səbəb odur ki, biz musiqiçilər, ümumiyyətlə, tək şov aləmindən getmir. Musiqi aləmi örnək bir aləmdir və hər zamanda birinci biz göstərilirik. Və o arxada qalan ki... Heç örnək olmayanlar var üstündür. Yox, indi bəs mən bayaqki misalımı, sözümün əvvəlindəki misalı Yusuf bəy, ona görə çəkdim ki, hər bir insan o... Sən musiqçilərini belə deyəndə bu dəqiqə, yəni çıxış etmək, elə bilim sən artıq cəmadı işlə yemək yerindən... Əlbəttə belə olmalıdır, bəli. Kiçik bir platforma nəzərdə tutur. Fərqli olmalıdır, bəli. Bax, bunu heç düşünmüşsünüzmü və diqqət eləyib nəzər yetirmişsinizmi ki, sizcə bunun səbəbi nədir? Mövzu odur ki, bunu
her anlamda ve her amplada insan özü dərk eləyə bilir mi? Ki mən ilk növbədə bu səhnə qarşısında deyil, həyat səhnəsində də hər kəsdən öncə ailəm üçün örnəyəm. Yəlbək. Bir insan ki ailəsinə hər şeydən, hər kəsdən öncə ailəsinə hörmət eləyərsə, dəyər verərsə, inanın ki o insanın heç bir kəsdən işi olmaz. Əgər kimlərlənsə, kiminsə işi varsa, mən bu ifadəmə görə dönə-dönə üzr istəyirəm. Demək ki o insan sözün elə yaxşı anlamda özünə dəyər vermir, qiymət qoymur. Çünki onsuz da biraz mətləbi sözü bir ədəb də səslənsə ancaq deyəcəm, hər qoyun deyir öz ayağından asılır. Əgər biz bunu dərk eləsək, biz bunu başa düşsək ki biz bu cür gözəl bir aləmdə, bəli, imtihan dünyasındayıq. İnanın ki, səmiyyətimə heç kimdən deyir, yalnız öz qüsurlarımızla məşğul olaraq. Çünki az əvvəl adını qeyd elədiyim bütün övliyalar da, bütün alimlər də, Allah dostları da, onların bizim üçün göstərdiyi ən gözəl örnək, ey insan, yalnız özündən məşğul ol. Əlbət ki. Bax, bizim səhvimiz buradadır, bizim qəbahətimiz buradadır ki, Rəvan, yəqin sən də razılaşarsan, biz özümüzü deyil, özgələrində olan qüsuru axtarıq. Hə, bizdə dəbdir bizdə, yəni. Hər filan kəs də oxuya bilmir. Filan kəs bunu etdi, filan kəs bunu etdi. İnanın şou biznesdə bu çoxdur və tez-tez hərdən biri biz bunları, yəni müzakirə edirik ki, yəni olmamalı, olmaz olsun. Az sonra mən inşallah bugünkü yəqin ki epizodu izləmisiniz. Mən müəyyən bir şeyləri açıqlayacağam. İnanıram ki o müəyyən insanlar ki var. Mən heç bir zaman bilirsiniz, mən biraz üzr istəyirəm bu ifadəmə görə, tərifi sevməmişəm özüm haqqında. Tərif Allaha məxsusdur. Amma istərdim ki müəyyən insanlar artıq müəyyən bir şeylərə sədd qoysunlar. Yəni həddlərini bilsin də, eləmi? Bu ismarıcdır yəni artıq. Ən azından. Ay, çox tez deyilmi belə ismarıc, belə iddialı danışırsın, ay tural. İnanın səmiyyətimə Yusif bəy, artıq bu neçənci efirdir ki, verilişdir ki, hər dəfəsində susa, amma mənim ismarıcım yaxşı anlamda ismarıcdır. Siz bilirsiniz ki, yenə də deyirəm, mən heç bir zaman kimsə ilə məşğul olmaram. İstər sənəti ilə, istər insaniyyəti və şəxsiyyəti ilə. Qoy çatsın ünvanına, kimin ünvanına söyləyirsənsə bunu. İnşallah irəliyən dəqiqələrdə yəqin. Çatsın ünvanına və artıq yetər. Yetər yəni, çünki yəni sənə də yəqin sənətdə mane olanlar var. Onlar olmaz olsunlar və hardasa sən sənətini davam etdirə bilərsən. Bunu istərdim ürəkdən, səmimi qəlbdən. Əziz tamaşaçılar, hazırda isə sizin nəzərinizə sponsorları çatdırıram. Yarmıram olsa da
Teşekkür ederim seni. Hardasan, hardasan akı bir film kimi sevdim seni. Kim sözleri kimdi bu mahnının böyle? Sözleri Gülnar Sultanova'nındı. Musiqisi Məlahət Məmmədova'nındı. Məlahət Məmmədova da benim mamamdı. Allah, anlaşıldı. Ona göre mahnıda böyle ürək var. Ona göre mi? Yani evladı için mi mahnını bəstələdi? Yok, bəstələrin içinde bunu seçmişim. Özünü seçtin, yani bu bəli. Mahnı sənə daha uyğundur, daha... Bəli, mənə çox musiqisi çox təsir elədi, amma sözlərini sonra Gülnar xanımla görüşdük. Bəli. Hissləri başa saldım ki, bu mahnıya necə söz lazımdır ayrılıqdan. Güç, necə deyim, sevgi amma uzaqdan uzağa olan bir uzaqdan sevgi. Uzaqdan uzağa olan bir sevgi. Çarəsiz bir qadının sevgisindəndir. Ay Allah. Ya, anan ümumiyyətlə bu mahnını bəstələyəndə Məlahət xanım. Elə düşündü mü? Yəni, bax, mən qızmışım bu mahnını. Yox. Yox, hiç düşünməmişdik. Hətta biraz fikirləşirdi, verim mən, versin mənə ya yox. Ya, axırda... Bəli, dedim ki, mahnı... mama, mən oxuya biləcəm, ver. Mən, alır, yəni razılaşdınız. Razılaşdı. İfadan sonra 3 ay mahnı evdə oldu. Biz 3 ay qulaq astıq ki, verə efirə yoxsa yox. Yəni mahnı nə qədər yəni, hə, yaxşı. Nə dərəcə bir, mən onu düzgün ifa eləmişəm, hissləri aha. Çatdırmaq. Sonra amma bəyəndilər, vokal müəlliməm bəyəndi və biz efirə verdik. Radiolarda yəni... getdi, bəli. Bəyənildi, yazdılar, yazırdılar mənə Instagram'a, Facebook'a. Əksər gənc nəslin bəyəndi. Gənclər aha, daha çox, gənclər çox daha çox dinləyirlər. Və haradasa, yəni, bu yeni bir tərzdir. Çünki bu, sənin budur, o ifan yeni bir, mənli gəlir ki, yeni bir şaxıdır. Yəni bu yeni bir tərz. Biraz bir rock da əlavə ediblər bura, eləmi? Yəni, kim, aranjman kimi aiddir? Givi'yə aiddir aranjman. Aa, Givi. Belə de də, Givi. Buradan salmamızı yetirir Givi'yə. Yəqin biz seyretmir. O səhərlər Givi, ümumiyyətlə, saat neçədir? Saat 11-ə qalıb. Yatar o. Yatar indi. Ona göre de Givi yəqin ki bizi seyretmiş. Onun iş vaxtı akşam başlayır. Aha, akşam vaxtı düzdür. Başlayır. Ona göre yani ben de ona teşekkür edirəm. Əslində mən belə rock tərzdə fikirləşmirdim. Daha lirik fikirləşirdim. Ama o mənə göstərəndən sonra dedim ki çok maraqlı alındı. Çünkü Givi'nin bir sıra deyərdim, mahnılarını Manananın mahnılarını o aranjman edib. Çünkü doğrudan da çok bacarıqlı aranjman. Maraqlı nəfəs verir mahnıya. Bəli. Maraqlı tərz verir. Əslində mahnının kantası başqa cürdür. Yəni muzika daha çox... Musiqi də dəyişdir. Bəli. O dəyişdirdir. Yox, musiqini dəyişməyib. Sadəcə necə deyim, ritmi çoxaldıb. Yəni belə siz demiş rock stili verib mahnıya. Halal olsun. Mən də çox Givi'yə mahnı verdik. 2-3 həftədən sonra gəldim. Bəyən çox bəs. Sırazu heç nəyi dəyişmədi. Heç nə dəyişmədi. Hər şey artıq mükəmməl. Bəyəndin. Gülnar xanım da gözəl sözlər. Ona da təşəkkür edirəm Gülnar Sultanovaya. Biz də burdan təşəkkürümüzü bildiririk Gülnar xanım və özəlliyi Məlahət xanıma təşəkkür edək də. Çünki mahnını yazdı və yazarkən də artıq yəni heç evladı üçün bəstələməmişdi mahnını. Sadəcə o artıq Daliya dinlədi də ana nə olar bu mahnını elə özüm oxuyaram. Yəni niyə də olmasın? Bir iş birliyi artıq başlaya bilərmi? Artıq bu iş birliyi başladı yoxsa ki sadəcə bir dəfə ananın mahnısını ifa etdin? Yox, mən əksər davam edəcək. Davam edəcəm. Sənsizliyi sevəcəm mahnım da mamamın mahnısıdır. Yox, biz mamamla inşallah işləyəcəyik. İnşallah təkər zaman olsun, yaxşı olsun və bu iş birliyi davamlı olsun və Gülnar xanımda da yəni bunlar
var. Yani onunla da olacak. Gülnar Xanımdan mahnı inşallah oxuyacağım. Olacak. O Səni Sevmir mahnısını. Aha. Onun musiqisini de özü yazıb sözlərində. O Gülnar Xanım bu mahnı mənə təxminən bir il bundan qabaq göstərmişdi. Aha. Onda mən hələ vokal dərslərdən gedirdim. Mənə göstərdi. Yəni vermədi. Mən çox bəyəndim. Sonra studiyada bir dəfə oxudum. Dedi ki, bu sənindir. Sənin mahnıdır. Havalığını aldı. Dedi ki, mahnı sənindir. Sən bunu elə ürəklə oxud. Hələ elə belə kanda oxumuşdum. Aha. Dedi ki, o qədər ürək verdin ki mahnıya. O qədər gözəl ürək verdin ki, vəsələ, mahnı sənindir. Vokalı kimdən? Vokal dərsini kimdən aldın? İlk vokal dərsimi mən Samir Cəfərovdan almışam. Oo, aydın məsələdir. Mövzu bağlandı. Mövzu bağlandı. Samir Cəfərov böyük sənətkarımızdır. Respublikamızın xalq artisti. Aa, belədir də. Mən Samir Cəfərova. Hər şey bəllidir, tamaşaçılar. Çox borcluyam. Ona təşəkkür edirəm. Mənə ilk dəfə hədiyyən, yəni bu addımı, ilk addımı Samir Cəfərovdan olub. Çox həyəcanlı idim onun yanına ilk dəfə gedəndə. Çox həyəcanlı idim. Mən onu burada dedim, sən Azərbaycan Luciano Pavarotti-sən. Mən ona elə demişdim. Bəli, doğrudan da onu. Çox onun, bəli. Onun həm tərzi, yəni mədəniyyəti, ifası. Çox, çox sevirəm mən o müəllimi, çox. İkinci müəllimim isə Müziya xanımdır. Müziya xanım. Bəli, o daha savremenni vokal. O daha müasir vokal, bəli. Uğurlu olacaq. Çox sağ olun. Çünki Samir Cəfərov əgər ilk, yəni izləyənlər, yəni yolunu əgər, yəni sənin sənət yolunda artıq sənə artıq ilk dəstək olub, sənə göstəribsə ifanı, deməli sənin uğurların inşallah hələ qarşıda olacaq. Çox hələ çoxları çəkiləcək qırağa. Çox sağ olun. İnşallah olar, əziz tamaşaçılar. Bəli, verilişimiz davam edir. Mətbəxtə görə nə baş verir mətbəxtə bu dəqiqə? Çünki mətbəxtə bu dəqiqə, əziz tamaşaçılar, Allah nələr burada bişir. Nələr bişir deyirəm, nələr burada bu dəqiqə, yəni xarüqələr yaradılır. Deməli, biz bunu göstərə bilərik bu dəqiqə, mən çox rica edirəm. Operatorumuzdan. Buyurun, buyurun. Allah, bu fantastik bir, gözəl bir kompozisiya yarandı burada. Yarımçıq, tam sona yetməyib. Kivi tamam belə bölünüb. Bəli, bəli, kivinin yəni başqa cür, yəni onu demək olar, kompozisiyada işləmək olar. Bu elə bir ki, sadə üsuludur bunun. Aha, bu da, bunlar da almadı belə. Bunlar almadı, gül olacaq axırda. Yəni, tam alma dönüb yani. Olub gül olacaq bəli, alma bəli, axırda. Bəli, bəli. Bu almaları kes... Bunlar nədir? Naratum əllərim təmiz, mən onu göstərəcəyəm. Naratum əllərim təmiz. Yox, ən yaxşısı qoy, birdən tamaşaçıların ürəyində birdən gələr. Yox, mən əlcəyi verim, mən bunu göstərim. Mən bunu göstərməsəm, mənim ürəyim partlar, mən yerimi mütləq göstərim ki, buradan nəsə göstərim, mən göstərirəm bu dəqiqə, əziz tamaşaçılar. Onu bir dənə, ardını düzəldim. Bəli, bəli, bunu çox maraqlı bir deyərdim burada. O dəqiqə göstərək ki, mən ümumiyyətlə evdə hər şeyi... Yox, yeməyəcəyim, mən onu göstərəcəyim bizim tamaşaçılarımıza. Ki bu nə deməkdir? Limonsuz mümkün deyil. Yəni limonun suyu bəli, mütləq. Limonun suyu mütləq orada olmalıdır. Mütləq olmalıdır, əziz tamaşaçılar. Deməli belə. Buyurun. Biz iri planda gəlin göstərək bunu, əziz tamaşaçılar. Çünki burada bu dəqiqə seyr etdiyiniz, bəli, seyr etdiyiniz əziz, doğma, milyardlara tamaşaçısı olan ATV kanalının adı belə yazılıb. Deməli, üzr istəyirəm, hətta bizim hazırladığımız kompozisiyanda adı, yəni ATV. ATV adlanır. Bəli. Nə gözəl. Yaşasın, var olsun ATV hər zaman. Çünki hər zaman biz gənc müğənnilərə dəstək olduq. Onlara belə bu dəqiqələ yəni böyük konsertlər verən böyük ulduzlarımız var ki, onlar ilk addımdan ATV-dən başladılar. Biz halallığını veririk indi. Kim bilər, bilər. Hər halda çox gözəl alındı, çox maraqlı alındı. Deməli, bu hərfi, bəli, T, hərfi. Bəli, bəli. Və A. Bunlar nəyə kəsdiniz belə siz? Bunlar, yəni, xüsusi hərfləri kəsən var. Bəli, bəli. Sırf meyvə üçündür. Meyvə üçündür. Bəli, sırf meyvə üçündür. Bəli. Anlaşıldı. Bəli, bəli. Bu ən sonda yəqin, yəni kulminasiya bu olacaq, eləmi? Kulminasiya hələ yarımçıq. Hələ yarımçıqdır. Bəli, bəli. Göz bizim başqa əsərlərimiz də var. Üzr istəyirəm, Yusuf bəy. Hə, bizim yəni kompozisiya əsərlərimiz də var. Instagram saytında izləyə bilərsiniz meyvə buketləri. Buyurun. Bəli, bizim bu cürə buna bənzər bir dəfə Aygün gələndə nəsə etmişdi. Meyvələrdən filan etmişdi Aygün üçün etmişdilər bunu. Sıf olaraq, yəni bununla bitmir. Bizim qarpız işlərimiz də var. Qarpız üstündə güldü, qarpız üstündə qızıl güldü, qarpız üstündə ürəyiniz nə istəyir? Yəni hazırlayır. Mən bildiyin gəlib onlardan tadalım, bilərəm, yiyərəm. Sonra gev yayda onsa gedəcəyəm. İtalyanlara gev yiyəcəyəm. Bizdə belə bir məkan var. Hələ siz davam edin inşallah. Buyurun. Bəli, əziz tamaşaçılar.
Verilişimiz devam etməkdə, dadlı, ləzzətli təamlar. Yay fəsli adəti gələndə adam çox yemək istəmir. Meyvələrlə, tərəvəzlərlə qidalanırsan. Bu da insanın orqanizmində çox faydalıdır. Bu, hər birimiz üçün önəmlidir. Və Tural burada. Turalı uzun müddət tanıyırıq. Rəvanı tanıyırıq. Dali artıq yəni yeni qatıldı bizim musiqi camimizə. Ümid edirəm ki, hələ qarşıda uğurlar olacaq. Bu uğurlar da əlbəttə ki, ATV-nin sayəsində Dali. Sən ATV-də ilk dəfə bismillah edib çıxırsan, deməli sən yolun artıq sənin sənət yolun yaşlı işıqla işıqlandırılır. Bu çox yaxşı bir haldır. Bu da əlbəttə onu göstərir ki, ATV hər zaman gənc müğənnilərə biz dəstək olduq. Onların yəni sənət yolunda onları yetərli qədər tamaşaçıya tanıtdıq və bununla da beləcə yəni ortaya adlarını çəkməyəcəm çünki çəkəndə sonra biraz da yəni onlar qoltuqları biraz qarpız məsələsi istəməzsən, amma hər halda bir çoxlarına biz yardım etdik, bir çoxlarına ATV kanalı onları ulduz etdi. Hazırda da halal xoşları olsun, yəni konsertlər filanlar, nələr, nələr, nələr hər üstəlik, daha nələr, nələr, bütün bunlar əlbəttə hər bir müğənnimizin, bir çox böyük ulduz olan müğənnilərimizin kariyerasında biz vəsili oldu buna. Turalı, yəni artıq neçə yaşı var, neçə aylıq deyilsə artıq yaş tamam oldu mu? 7 aylık oldu da artık. 7 aylıktı. 7 aylık. Yani necə girdi? Atalıq hissi necə girdi yani? Elhamdülillah, çok güzel. Güzel. Möhteşemdi. İnanın ki, bak onu qeyd eləmək istəyirəm ki, bu qədər gergin iş rejimindən sonra, bu qədər yorğunluqdan sonra evə ki gedib onun səni gözləməsini, inanın gözləyir. Gözləyirsən, açır gözlərini. 7 aylık uşaq olur. Ulduz kimi, ulduz gözlərini açıb baxırsan. Və özü də ən çox sevindirən məni görəndə o ayaqlarını belə. Hə, bir, yəni sən gəldin, sevindir. İnanın, inanın, o qədər, inanın ki, bütün yorğunluğum gedir. Əlbəttə bütün ki, stresim gedir, bütün, dediyim kimi də bizim iş, bir misal var, deyir döyüş. Qıraqdan insana həmişə asan görsən, amma həqiqətən bizim sənətimiz çox çətin sənətdir. Əlbət ki, çətin çox sənətdir. Çox cəfakeşli yani sənətdir. Çətinə danışmayan qız qorxar yoxsa vallı. Yox, hər halda. Çox çətinə danışmayan Daliyə. Hər halda gözəllik çətinliyi içindədir. Hələ mən lap çətin demə. Fikir ver Daliyə, fikir verdin. Laf çox, yəni haradasa yəni Daliyə yeni qatılır. Yox, əslində bütün gözəlliklər zaten çətinliyin sonucunda əldə edilir. Əgər bir şeyi sən doğrudan da rahat bir şəkildə əldə edərsənsə, heç bir zaman onun ləzzəti təyamı olmaz. Əgər bir şeyi sən çətinliklə, zəhmətlə, cəfakeşliklə əldə edirsənsə, inanın ki, onun təyamı da çox gözəl olur, ləzzəti də çox gözəl olur. Ona görə düşünürəm ki, zəhmətdən insan qorxmamalıdır. Heç bir zamanda mütləq. Rəvan o əziyyətdən biraz danış ki, nə laf. Rəvan bir 5 dəstinə artırdı ki, nə danışsın? Mən deməsin, laf əziyyətdir, laf zəhmətlidir. Kənardan da orada müğənnidir. Ona çox kəraldan çox rahat baxırlar. Daha demək ki, müğənninin işi, yəni tək onun ifası yox, o milyonlar tamaşaçının qarşısındadır. Toyda və yaxud 300-400-500 nəfərin qarşısındadır və 5 nəfərin qarşısında imtihan verir. Bəli, işləyən müğənni üçün çətindir. Əgər işləyirsə bu adam öz üzərində, yəni mahnıların yazdırırsa, işləyirsə, nə bilim, onun üçün çətindir, amma eləsi var ki, işləmir axı. Onun üçün nə çətin olacaq? Elə havaq zəng etsən, baxırsan Türkiyədə, xaricdə istirahat edir. Onlar üçün çətindir. O müğənnidir. Var da, var. Hə, güya ki, hə. Amma bizim sənət belədir də, yəni, popülər ola bilərsən, sevilə bilərsən. Əgər bir ay, iki ay belə çox çəkmir, çox maraqlıdır. Üç ay fasilə edədinsə, o neçə ili əziyyət elə bir ki, yaddan çıxıb biraz unudulursan. Bilirsiniz, yəni elədir ki, hər zaman səhnədə olmalısan, mütəmadi olaraq mahnıları yazdırmalısan. Yazdırmasan, yazdıranda da əlbəttə ki, əziyyətdir. Gecə, studiyada müğənni gecə oxuyur. Yəni, mən onu qeyd edirəm. Heç bir müğənni deyə bilməz ki, mən gün orta getdim, filan mahnını oxudum. Çoxsu çalışır ki, mən gələcəm ondan sonra, 11-dən sonra, 12-dən sonra, elə mən özüm. Çünki gecə yaxşı olur, səs də yaxşı. Səs oturur yerinə normal bir şey. Səhərlər mümkün deyil oxumaq. Ona görə də məcburiyyətən bu studiya yazıları qutarır saat 4-də, 5-də. Artıq 5, səhər. Əgər hansısa bir konsertdəsən, toydasansa, tezdən durmalısan, hazırlığı görməlisən. Yəni, qrafik budur. Toydan əlavə də bir dostlar harasa dəvət eləyir, bir də görsən, oturursan, yatmırsan. Yəni, çoxdur yəni. Amma bir edin. Də işin ən əsas tərəfi, Rəvanın sözünə qüvvət, işinə məsuliyyətlə yanaşan müğənni də var. Bilirsiniz, bəyəxlar siz danışdınız xanımla da bağlı. Yeri gəlmişkən mən də salamlayıram. Samir müəllim, mənim də müəllimim olub bir neçə müddət. Mən ümumiyyətcə bilirsiniz ki, hər janrda müəyyən illərdə tədris almışam. Bəli. Qəzənfər Abbasovdan salamlayıram. Allah rəhmət eləsin, Axan Abdullayevdən, estrada üzrə. Yəni, amma demək istədiyim şey budur ki, məsuliyyətlə işinə yanaşan və illərin bəhrəsini tədrisdən alaraq
gözəl şəkildə, keyfiyyətli şəkildə tamaşaçıya yansıtmaq istəyən bir müğənni üçün daha çətindir. Bax, bayaq Rəvan bir söz dedi ki, biri var məşğul olan, indi ola Rəvan onu bayağı şəkildə dedi, yəni məcazi mənada. Əslində o sözdə də bir həqiqət var ki, o sözün ən gözəl anlamı budur ki, biri var ki, sənətinə, özünə və işinə məsuliyyətlə yanaşıb keyfiyyətli bir məhsulu ortaya çıxardıb tamaşaçı üçün yansıtmaq istəyən müğənni var. Bir də var ki, sadəcə mahnıdır da, bunu yazdım, tutar tutar tutmaz. Yox, yox, nə qədər keyfiyyətli eləcəsən, o qədər sevilməyəcək. Yəni mən deyim, mən bunu özümdə görmüşəm, çoxsunda demişəm. Hə, keyfiyyət. Yəni elə eləməsən ki, insanlar o mahnını bilsin, başa düşə bilsin. Sözləri də sadə olmalıdır. Son zamanlar mən belə görmüşəm. Yəni kimsə nəsə razı deyilsə məndən, buyurun deyə bilərsiniz. Yəni mahnılar oxumuşam mən 10 dənə. Gözəl musiqiçilər dəvət eləmişik, orkestr çalıb oxumuşuq. O mahnıların heç biri sevilmir. Hansın ki, bir sintetizatorun aranjmanı eləmişik, heç ümid bəsləmədiyimiz bir ifadə olar var. Sevilir. Özü bir dənə yox, üçü də. Onlar sevilir. Bilirsiniz, üçü də. Tək məndə də belədir. Mənim atam o vaxtı gözəl bəstəkar musiqiləri oxudu. Qəlbimdə qaldı hicran, onu ilk dəfə papa oxumuşdu. Yəni, çox maraqlı bir mahnılar oxuyurdu. Onların heç biri sevilmədi. Kasetdə mən bunu bir dəfə deyəsən sizin verilişdə qeyd eləmişəm. 3 dəqiqə vaxt qalmışdı. O vaxtı kaset bıraxırdılar da, Səbuhi studiyası var idi. 3 dəqiqə vaxt qalmışdı, dedilər nə edim, papa deyib, məndə bir mahnı var. Bu, o vaxtı oxuyublar bunu, vur zəngi, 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 vur zəngi, indi nə kimi oxuyublar. Bəli. Elə belə, mənim çox yaxşı yadımdadır ki, kaset dolmaq üçün. Yəni, yer dolmaq üçün. Yer dolmaq üçün o 3 dəqiqə mahnını ora, yəni, daxil elədilər kasetə. Heç bir mahnıya nə qulaq asıldı, nə bir şey. Bir aydan sonra baxırıq ki, bu nədir axı? Çox kim, belə. Bu ara mahnısıdır, kim mi? Bəstəkar mahnısıdır. O vaxtı İran mahnısıdır, bu xalq mahnısıdır orada. Ha, ha. Belə bir elo, elo, zəngi, belə bir şey idi. Yəni onu dəyişdirdilər, aranjmanı. Sən nəcə bu mahnı oxumamısın? Sən oxumamış olmazsan. O oxuyanda mən oxuyub 96-cı ildə. Yox, sən herhalde deyirsən, atanın repertuarından da. Təzədən oxuma. Yox, ya herhalde. Herhalde müraciət etməmiş olmazsan. Sonra duet oxuduq, oxuduq. Nəsə, onu demək istəyirəm ki, mən bir şey qeyd edeyim ki, yəni buna çox diqqət eləmişəm ki, nə qədər üstündə əsirsən mahnının, o qədər qulaq asılmır. Qulaq asılmır. Məndə üç dəfə olub. Ay Allah, yox, mən ona razı olmazdım. Bu mövzunu davam etdirəcəyik. Rəvan, gəl sənin ifanı bir mahnı eşidək. Buyurun. Gəlin əsli mışılar, Rəvan Qarayevin ifasında bir mahnı səslənməkdir. Belə getmək ürək istər Çıxış yolum mənə göstər Belə getmək ürək istər Çıxış yolum mənə göstər Belə getsən ayrılıqla hər şey bitər Son dəfə gəl Görüşəm ümid yetər Belə getsən ayrılıqla hər şey bitər Son dəfə gəl Görüşəm ümid yetər Bu gecə şamları düzüb sənin gəlişinə Yandıracam əzizim Şərəbi qadəyə süzüb sənin şərəfinə Dolduracam əzizim Sənə də gülmədi həyat Anladım bunu dərd verəcək mənə də Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim Bu gecə şamları düzüb sənin gəlişinə yandıracağım əzizim Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracağım əzizim Sənə də gülmədi həyat, anladım bunu dərd verəcək mənə də Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim Səni sevən darıxır çox Gələcəyə ümidim yox Səni sevən darıxır çox Gələcəyə ümidim yox İndi
sensiz geçmiş zaman dolur gözüm. Körlerden her gün yaman dolur gözüm. İndi sensiz geçmiş zaman dolur gözüm. Kövrelirem her gün yaman dolur gözüm. Bu gece şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı balgaya süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, benli günlere bakmayacağım azizim. Bu gece şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı baldeye süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, benli günlere ağlayacağım azizim. Şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı baldeye süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, benli günlere bakmayacağım azizim. Bu gece şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı baldeye süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, belli günlere ağlayacağım azizim. Teşekkürler Evan, teşekkürler. Ümumiyyətlə, sən yaxşı, yəni ən hit və bir də vizit kartını biliyorsun. Yəni ən çox dinlənilən mahnı. Sevilən mahnım olub. Mən bir daha dərin təşəkkürümü bildirirəm ATV kanalına. Həmişə demişəm, deyəcəm. Böyük layihədən çıxdıq, ondan sonra tanındıq. Yəni çoxdan oxuyurdum. Amma o layihədən sonra daha da sevildi. Yəni tək səninlə var. Kimlər bilir nələr çəkdim. Ömür boyu yəni, o mahnı vizit kartı sayılardı. Ondan sonra oxuduq Tənhayam, o da sevildi. 3 ildir dalbada oxuyuruq, 3 mahnıdır. Üçü də sevilib, bu axırıncı mahnımdır. Amma yəqin sən bayağın dediklərinin üstünə dayanırsan, həmin mahnı, bu mahnıların üzərində çox əmək sərf etmişsən, yoxsa ki əmək sərf etməmişsən belə sevilibdir. Mən o mənada demədim, mən deyəcəm nə görə. Çünki tamaşaçılar bunu bir mənalı qəbul edilməz, həm də müğənnilərmiş. Mən o mənada deyirəm ki, yəni canlı instrumentlər çağırılmayıb. Bir sintetizatorun aranjman olunur, üstündən akustik gitara çalır, mən də gedib oxuyuram. Mən onu deyirəm ki, məsələn, mahnıda gətirirlər 10 skripka, klarnet, nağara, yəni indi hamısı semplerdədir. Bilirsiniz, yəni semplerdə indi aranjmançılar bilir də, asantdok, içində olur. Artıq nağara, qoşa nağara çox retik hallarda çağırırlar. Hamısı əllə yığılır, udarniklərdir. Ona görə sadə aranjman. Mən yenə də sözümün üstündə dayanıram. Nə qədər aranjman sadə olsa, o qədər çox seviləcək mənim. Nə deyirəm ki, hər bir müğənni buna... Mən yox, siz yəqin mən düzgün başa düşə bilməzsiniz. Mən sadəlikdən deyirəm, mən başqa tərəfini demirəm ki, bildiniz nə edirəm, yəni elə mahnılar var ki, heç qulaq asılmır. I saw. Qəbul olunsun, ən əsas qəbul olunsun, nə olursa olsun. Bəli. Bax, Daliya, sənin YouTube video portalında mən klipini seyretdim. Adı nə idi? Soruş. Soruş, bəli. Çox orijinaldır, yəni yeni yetmələr üçün nəzərə tutulan bir məni. Orada yəni klip də çox orijinal çəkilmişdi. Maşın, cavan uşaqları bir yerdə. Klipin ərsəyə gəlməsində, yəni klip haqqında bizə məlumat verərdin. Klipin sözləri elədir ki, soruş halımı necəyəm. Ona görə biz çox fikirləşdik sürjet nə eləyək. Düşündük ki, klubunu çəkilib çoxdur, hədsiz. Yəni, düşündük, rəngarəngli olsun klipdə. Bu, Samir Xəttabın... Buradan salamlarımızı yetiririk Samir Xəttaba bizdə. Mən də ona təşəkkür edirəm, mənə bu klipdə çox kömək elədi. Və Samir dedi ki, gəl rəngarəng bir şey fikirləşək. Ona görə qeymlər fikir verdi, sizə rəngli. Çox belə, əsr verir. Gənc Jiguli, sarı Jiguli. Bəli, o halda tapmışsınız.
O Samir Tapu. Samir işlerdi çünkü o maşın ya da var indi kaldı 03 idi 01. Ben de hiç düzü başımı çıkmır. Ama ki bir tane onu diyebilirim ki prosta hama indi Range Rover'ne bahalı mı? Hadi, biz de düşündük sade bir maraklı bir maşın sade oldu. Ve anlamlı yani kabul olunabilecek. Deniz kenarı çekilişlerimiz oldu. Yaya uygun da. Yaya uygun yani çok maraklı. Yani gençlere uygun ve sana uygun. Yani genç bir hanımsan ve çok sana sağ uygun. Çok sağ olun. Bir de ben bu klipe göre Oktay Nebze teşekkür ederim. O bize da teşekkür ederim. Bəli, çok kömeklerdi. Çok güzel çekip klipi. Manın bestekarı kimdi? Muhtar Abseynov. Aha. Sözlerini de, musikisini de Muhtar yazıp bir şey etiraf edeyim ki Muhtar deyir ki Dalia mənim en sevmediğim, en az sevdiğim mahnı budur. Niye sen az sevmediğin mahnını sana verir? Ben okumazdım. Yok, ben çok beğendim. Çok beğendim. O diyor ama ben en az sevdiğim mahnıdır, onu sana verir. Öz mahnılarının içinde en az sevdiğim mahnıdır. Ben geri mənə deyim, mən deyirdim okuma. O eğer bəstəkar en çok sevmediğim mahnını sana verirsen. Yok, o mənə çok mahnı gösterdi. Biz onu seçtik. Biz sana uygun idi. Bəli, həm də ki mən Samir... Mən prodüserim Gulnara Voytova. Bəli. O da çox bəyəndi. Bəraber, yəni bir komanda olaraq. Bəli, komanda olaraq. Mahnı bəyəndiniz, dinlədiniz. Bəxtiyar da bəyəndi. Hə, mən tək heç vaxt seçmirəm. Yəni bizim komandamız var. Əlbəttə ki, yəni komanda olaraq çalışır, ekip olaraq. Bir də ki, mən musiqidə səsə mütləq... Yəni mən bayaq Rəvan müəllimin sözləri ilə tam razı deyiləm. Keyfiyyət çox böyük rol oynayır. Keyfiyyət. Bəli, mən məncə... Fisiravno musiqinin... Başa düşməyəcəsin mənim, mən keyfiyyəti demədim. Mən sənə nə dedim? Dedim ki, doğrudan da bax, sənə dedin, bax, yəni böyük rezonans səbəb olacaq. Sadə keyfiyyətdən getmir. Bax, ona görə mən dedim ki, xahiş edirəm düzgün başa düşəyəm mənim. Sadə. Sadə yaxşı mahnı da ola bilər. Gözəl aranjman da ola bilər, amma sadə olar. Mən keyfiyyətini demirəm axı, indi bilmirəm. Yəni ki, haradasa, yəni çox da yəni, təntənəli mahnı olmamalıdır. Yəni siz alətlərin çox olmağını demək istəyirsiniz. Hə, başa düşdüm, başa düşdüm. Eləsi var. Alət yığılır ora, orkestr çalır. Yəni o pis bir o mənə. Yəni qəbul olmur elə mahnı. Elə qəbul olmur. Axı, mən ona görə dedim ki, mən o birisi mahnıları demirəm ha. Bütün mahnılarımız yaxşıdır. Yəni bildiniz də nə edirəm. Onları demirəm. O mənada demirəm. Sadəcə olaraq sadə. Nə qədər sadə olsa o qədər çox sevilir. Hə, Teymur. Elə yaxşı. Düzgün belə sadə. Elə deyilsə Teymur da bax gözəl. Sadə tərzdə. Yəni amma gözəl aranjman, bəli. Əlbəttə ki, aranjman gözəl aranjmanlar maraqlı sadə, alınırsa, sadə və gözəl. Deməli, yəni doğrudan da mahnı qəbul olunur, tamaşaçı qəbul edir, ətrafında böyük fanat ordusu yığırsan, bir dənə mahnı ilə. Məsələn, elə müğənnilər var ki, bir mahnı ilə böyük fanat ordusu yığıb ətraflarını və hələ də həmin mahnı ilə hələ də toylardan pul qazanırlar. Mən hər kəsə arzu edirəm və sənə də arzu edirəm, Darliyəm. Çox sağ olun. Niyə təşəkkür edirəm. Niyə də olmasın. Əziz tamaşaçılar, ümumiyyətlə müğənni olmaq kənardan son dərəcə asan görünərkən, amma müğənnilərin də, yəni mənim heç kəs iradəm yoxdur, çünki işimiz müğənnilərlədir zaten, gündəmdə qalması biraz deyərdim problematik olur. Bir sıraları mahnı ilə, bir sıraları qalmaqalla, bir sıralar ümumiyyətlə yoxluğu ilə amma gündəmdədir. Bax, bunların səbəblərini əgər bir, yəni haradasa araşdırmış olsaq, hər kəs buna, yəni öz prizmasından başqa cür yanaşır. Görək buna Tural necə, yəni münasibə bildirəcək. Gündəmdə qalmaq üçün müğənni, yəni rəvan söyləyir ki, gündəmdə qalmaq üçün gerək mahnı oxuyasan ki, gündəmdə qalasan. Amma elə müğənnilərimiz var ki, mahnı oxumurlar, amma yeri gündəmdədirlər, artıq başqa şeylərlə, magazin verişlərində, yəni yaşayan dəyişmələrlə. Yox, ümumiyyətlə, belə bir söz deyim də, yəni baxır insanın məqsədinə. İnsan var ki, doğrudan da bu sənəti sevir və onun sənəti səmimi olaraq danışsa, bu sənətdə həm gəlir əldə etməkdir, həm də sənətini, yenə də bu sözün üstündə dururam, keyfiyyətli şəkildə təmsil PR etmək. Bəli. Amma var elə bir insanlar da var ki, ümumiyyətlə bu sənətdən anlayışı olmaya bilər. Sən diqqət edinlə, Daliyə belə şeylər, yəni, sadəcə sənətə böyük bir marağı olar, sevgisi ola bilər və yaxud da maddiyyata bir marağı ola bilər. Hansısa bir müəyyən üsullardan bu sənətə bir yöndəm tapmaq istəyər. Amma mən belə bir şey deyim də, mən ümumiyyətlə az əvvəl... Sən üçün müdrik fikirlər bildirirsən bir indi. Təşəkkür edirəm, əstağfurullah. Mən sizə minnətdaram. Bu cür dinlədiyiniz və qəbul etdiyiniz üçün. Mən bu sözü özəl olaraq bugünkü verilişinizdə mütləq çalışacağım ki, vurğulayım. Ümumiyyətlə, sənətin bir sıra amplaları var bizim aləmdə. Ki o aləmdə biz sənəti müəyyən nöqtələrdə, müəyyən məkanlarda öyrənirik.
dərk eləyirik və lazım olan məkanlarda lazımlı şəkildə təbii ki, hər kəsən deyir ki, hər kəsin qabı özünə görə su tutar da. Hər kəsən öz bacarığını lazım olacaq şəkildə təmsil edir. İstər siz dediyiniz kimi efir qarşısında, istər səhnə önündə fərq etməz bu teatrlarda ola bilər, tamaşalar fərq etməz. İstər studiyalarda, istərsə də toylarda. Az əvvəl bir gözəl bir cümlə işlətdiniz Yusuf bəy. Mən o cümləyə özəl olaraq diqqət elədim. Yəqin ki burada əyləşən həmkarlarım da mənim sözlərimə razı olarlar ki, ümumiyyətcən toy böyük bir məktəbdir. Əlbət ki. İnanın səmimiyyətimə böyük bir məktəb. Mən arada efirlərdə olur. İmtahandır balam. Bəli, imtahan. Bəli, inanın. Çünki mən həmişə sənətkarlardan, az əvvəl də dediyim kimi mən sənətkarlardan təhsil almışam və o sənətkarların hansısa lazımlı cümlələrini diqqətlə dinləyərək və dərk eləyərək bu sənətə gəlmişəm. Onların sözlərindən də biri həmişə bu olub ki, vallahi heç bir zaman yadından çıxartmaq ki, ən böyük imtahanlardan biri toydur. Əlbət. Çünki toyda biz, ola bilər ki, məsələn, efir qarşısında təbii ki, milyonlar bizi izləyir, amma milyonların bizi izlədiyini biz görmədiyimizdən dolayı hansısa bir səhvlərə yol verə bilərik. Çünki o məsuliyyəti o qədər hiss etməyə bilərik. Ancaq toy belədir ki, birbaşa bizzad olaraq sən tamaşaçı ilə göz ünsiyyətindəsən və istəsən də istəməsən də verilişimizin əvvəlində sizin vurğuladığınız kimi böyük bir həyəcan və məsuliyyət artıq insanın çiynində bir yük olur. Mən bunu Yusuf bəy hər dəfə indi Rüstəm oradan da izləyir. Hər dəfəsində deyir ki, Tural bunu qeyd elə. Bilmirəm bu cümləni necə qeyd edim. İlk öncədə məsələn efir qarşısında bizi izləyən böyüklərdən mən üzr istəyirəm. Çünki hər zaman mən bilirsiniz ki, biraz başqa cür anlaşılmasın. Tərif özüm haqqında heç bir zaman sevməmişəm. Tərif uca Allahımıza məxsusdur. Amma bugün çatdırmaq istədiyim nüans nədən ibarətdir? Mənim sənətim və mənim işimlə bağlı xoşa gəlməz sözlərin məni istəyən insanlar tərəfindən mənə gəlib çatmalarıdır. Mən həmişə bu ifadələri işlədirəm ki, bax, dəfələrlə bunu demişəm də, mən ümumiyyətcən təhsili, tədrisi bunları qoyuram qırağa. Mən 13 ildir toyxanalardayam, 13 ildir. Mənim 30 yaşım var, düzdür, çox insan üçün lap gənc görsənə bilərəm. Amma 30 yaşım var və mən 17 yaşımdan toy abı havasındayam, bunu Rəvan da bilir. Və inanın ki, böyük bir məktəb və böyük bir çətinliklərlə müəyyən toy sahəsində müəyyən bir qədəmiyə gəlib çatmışam. Amma artıq bunu ilə neçənci dəfədir? İndi bilmirəm bunu hansı sözlə səsləndirim ki, düzgün səslənsin. Yəni, belə deyək də, bizi məsələn toyuna, bizi öz şənliklərinə çağıran, bizi sevən insanlar ki var, biz onlara bizim yaxınlarımız, ev sahibləri, rus demiş, klient deyirik də məsələn. Bizə zəng eləyirlər, müştəri, bəli. Amma artıq mən bunu ilə neçənci dəfə də eşidirəm ki, məni sevən insanlar ki var, bizzat olaraq zəng eləyib deyir ki, Tural bəy, biz sizi sevirik, amma bu cümləni sizə işlətməliyik. Mən də deyirəm, ay balam, nə cümləni, nədir axı bu? Bəs artıq filan-filan müğənni, bu özdə bir deyil, inan artıq sayını itirmişəm. Rüstəm özü də bilir. Ki neçənci müğənnilər ki, hansı ki o ev sahibi zəng eləyəndə və yaxud da hansısa bir restoranın administratoru ilə danışanda deyir, kimdir toy aparan Tural, Tural Əzimov hələ səriştəsi falan fəsmi. Amma mən burdan hər kəsə səslənmək istəyirəm ki, mən bu cümləni yenə də dönə-dönə işlədirəm. İlk növbədə təvəzzükarlığıma sığınıram və Allahın rəhmətinə sığınaraq işlədirəm, üzr istəyirəm bütün hər kəsdən. Amma özümə deyil, Allaha və sənətimə güvənərək deyəcəm ki, mən 13 ildir toyxanalardayam və biraz başqa cür anlaşılmasın. Demək olar ki, Bakıda elə bütün prestijin, toyların çoxusunu biz oxuyuruq. Əgər bunu, buna şübhəsi olan insanlar da varsa, Tural Əzimov official, girsinlər, baxsınlar Instagram-sa, maşallah, sosial devirdir, düzdür mü? Bəli. Dilim varsa deyir, dilirçəyində olmalı. Amma demək istədiyim şey Yusuf bəy odur ki, mən indiyənə qədər bu mövzu haqqında danışmırdım, amma artıq o nöqtəyə gəlirəm ki, bu şeyi də çatdırmaq istəyirəm ki, əgər bu insanlar bizi bu qədər toylara dəvət eləyirlərsə, deməli, ay balam, istəyirlər ki, çağırılır. Bab, sənin dediklərini bir-iki haftadan əvvəl Elçin Hüseynov da eyni rəti söylədi ki, yəni, doğru, belədir, bəli, yəni, o cürə, yəni, sən onu çıx, mən gəlib özüm oxuyaram, la pul da almaram, amma oxuyaram, yəni, bu artıq dəb alıb. Çox. Amma Yusuf bəy, mən üzr istəyirəm Rəvan sözünü kəsirəmsə. Mən yenə də bunu deyirəm, bəyəxları səhnə arxası Rəvan qardaşımla söhbət elədim. O insanlar bir şeyi unudurlar ki, Quran-ı Kərimdə Allahın İnfal surəsində gözəl bir sözü var. Deyir ki, ey insanlar, siz bir şeyi unudursunuz ki, sübh azanı vaxtı dan yeri ağarmadan quşların cik-cik etdiyi səsə Allah ruzunu yetirir. Amin. Siz hansı ruzidən narahatsınız? Əgər bu insanlar bir şeyi başa düşsələr ki, vallahi billahi hər kəsənin ruzisini Allah, hə sən istəyinən ki, mən yenə də çox-çox təşəkkürümü bildirəm
məni sevən, dəyər verən və elhamdülillah olsun ki, sözün yaxşı anlamında bu qədər mükəmməl və səviyyəli toylara bizi dəvət edən insanlara ki, onlar bizim deməli bu toyda əziyyətimizi, zəhmətimizi və sənətimizi görüb çağırırlar. Ona görə valla bir-birimizin ayağından dartmayalım. Ən yaxşısı odur ki, elə öz sənətimizlə bir də Allah ibadətimizlə məşğul olaq. Qalan şeylər hamısı düşər qaydasına. Onu arzu edirəm sənə. Heç kəsin çörəyinə, heç kəs bahis olmasın. Hazırda isə Tural sənin ifanda mahnı eşidəcəyik. Buyur. Səndən mənə bir ömürlük xatirə, məndən sənə nə qalacaq bilmirəm. Nə deyim, gəlin eşidək. Məmnuniyyətlə. Buyur Tural, söz səndə.
qələbədir. Təşəkkür Tural. Həyatın qanlı uyğunu belədir. Hərdən udur, hərdən də uduzur. Hazırda isə nəzərinizə sponsorları çatdırıram. Güllər. Bir sənəz mahnı yox, ateş böcəyimiz. Oy, o mahnı idi. Ha, fikir verin mən, mən də göstərilxa bax da. Ey, 62 ilə mahnısı, ateş böcəyimizin türk mahnısı. Samaşaçılar verilişimiz davam edir. Və bax, bugün studiyamıza daha yeni qatıldı Daliyan, yəni səhnəmizdə, yəni show biznesdə yeni bir ad. Dali, sənin ifan ən çox pop janrı, pop tərzindədir. Amma, pop, eləmi? Amma mən buradan bir şey söyleyeyim sənə, yəni Azərbaycan musiqi camisində yəni bildiyim qədər müğənnilərin 95% toy bazarından yəni gəlir əldə edir. Sən ümumiyyətlə deyərdim janrını hardasa toy bazarı üçün hazırlayırsam çünki bilirsən bir müğənnilərimiz var ki, ümumiyyətlə onlar elə pop janrında ümumiyyətlə toy tərzinə önəm vermirlər. Amma mən deyərdim ki, sən yəni özünü bu tərzə də hazırlayasan ki, gələcəkdə artıq özünü toylara, tədbirlərə hazırlaya biləsən. Bəli, razıyam sizinlə. Yəni bu da vacib. Bəli, toyda. Çünki yəni hər gəlir, həm bəli. Rəvanın, yəni fakt dənilməz, həm Rəvanın, həm də Turalın, yəni çörəyi aha. Toydan biz çıxır. Bu normaldır. Sadəcə olaraq. Və bu çox yaxşı bir haldır. İlk addımlarımızı atırıq. İlk addımdan toy düşünmək də hardasa düzgün əlbət, çıxmaz. Öncə insan özünü təsdiqləsin, səhnədə sevilsin, mənim mahnılarım sevilsin. Bəli. Ondan sonra oju gəlir fikirləşəndə əlbəttə ki, toy da konsert, toy. Yəni böyük belə ulduzlarımız hamısı toy var. Əlbəttə ki, yəni bu mən çox normal, çox yaxşı da baxıram da çünki bilsən də Ali, yəni ay mən albom satışından pul əldə olunmur. Konsertlərdən pul heç əldə olunmur. Biz bu barədə bu konsert mövzusu bizim yaralı yerimizdir. Bu barədə yəni 2 həftə bundan əvvəl bizim böyük bir burada bir söhbət oldu və bu söhbətin əlbəttə ki, abavası çox-çox yəni rezonans səbəbi oldu. Çünki toylardan 50 min, 100 min pul xərcləməyə ondan gəlir əldə etmirsən və bu belədir, doğrudan da belədir. Razıyam. Mən dəyəli sadəcə olaraq ilk addımlardır deyə indidən demək ki, mən toy belə təsdiqlənəndən sonra yavaş, zaman göstərəcək əlbəttə ki. Artıq sən özünü yəni toy bazarına da hazırlayaraq. Bəli, hazırlayacağam. Hazırlayaraq artıq yəni repertuarın filan hər şey hazır olsun. Çünki hardasa tamaşaçı baxacaq, ay Rəvan sənin yanında ön qəşəng bir qız oturmuşdu. Necə ifa edir? Rəvan da əlbəttə ki, yəni pis oğlan deyil də. Heç vaxt. Mən desə ki, deyə ki, o qız ancaq pop oxuyur. Amma yaxşı deyə, gözəl oxuyur, gözəl ifa edir. Qoy bir dəfə gəlsin, ifa etsin. Qoy yəni imtahanı, Tural demiş ki, qoy bir 400 nəfərin qarşısında orada imtahanı versin. Əlbəttə alınandan sonra artıq o toyda artıq rəvan yox, artıq tamaşaçı ora gələn özü artıq bir yenə çək. Daliyə qaşam kim idi o qız Daliyə? Gəlin bunu növbəti bir mərasimə çağıraq, növbəti bir toya çağıraq. Artıq necə belə bir ifadə verir, toydan toy tutmaq. Yəni bu olub, yəni mən bunu arz edirəm sənə. Çox sağ ol. Yəni belə olsun. Amma elə olmasın ki, yəni deyəndə, yox, o çox var. Çox var. Bura gələn müğənnilərin 99% bunu bizə deyirlər. Bəzən biz bunu işıqlandırırıq, bəzən işıqlandırmırıq. Düzdür. Müğənninin işi oxumaqdır. Bəli, əlbət ki. Mən xanımla razıyam da yaxınla. Çox gözəl, çox gözəl ifa eləyir. Yəni qulaq astıq səs mükəmməl. Yəni çox belə gəlsən, yəni pop heç bir detonu yox, hər yəni, şey qaydasında. Deton yox əsas. Əsas odur. Müğənnidə ilk növbədə ritm olmalıdır. Bəli. Birincidir. Ritm olmalıdır. O da var, hər şey yaxşıdır. Təşəkkür edirəm. Amma bir şey qeyd edeyim ki, əladır. Təsdiq eləmək üçün düzdür. Yaxşı mahnılar oxuması, amma toyun da öz mahnıları var. Əlbət ki. Onu oxumasın, aparmayacaqlar. Biz neçə ildir bu işləyəm. Sən artık yavaş-yavaş, bəli, o toyun da. Bir neçə mahnı toyun üçün ayırmalısın. Rəvan demişkən, toyun da o mahnılarını hazırla. Və gələcəkdə də, bax belə, niyə də olmasın, niyə görə Tural gedəndə aparmasın. Amma əhsən, Yusuf bəy, o qədər gözəl şəkildə bunu insanlara yansıdırsınız ki, mən sizə özəl olaraq bu mövzuya görə təşəkkür edirəm. Çünki mən dəfələrlə bu mövzu ilə bağlı. Olur da təbii ki biz sənətçiyik və efirlərdə həmkarlarımızı da izləyirik, dinləyirik və ən azından insani olaraq bu bizim bir görəvimizdir. Bəli. Və ümumiyyətlə gündəlik yəni gedişatdan xəbərimiz olmalıdır. Bəli. Amma o qədər təəssüflənirəm ki bəzən elə bir sənətçi yoldaşlarımız, həmkarlarımız olur ki, toyla bağlı müəyyən xoşa gəlməz sözlər səsləndirirlər. Amma mən burdan hər kəsə, həmin o sənətçi yoldaşlarıma da səslənərək deyirəm ki, bir şeyi unutmayın. Ümumiyyətlə toy bizim xalqımızın adət-ənənəsi və mentalitetimizdir. Biz əgər
o toylara hörmət etmirsə, deməli öz xalqımıza dəyər vermirik. Əlbəttə. Biz çörəyi və biz bu ruzunu xalqımızdan qazanırıq. Teymur gündə çörəyi toydan çıxır. Bəli, hər bir ümumiyyətlə yani, bu sənətdə olan hər kəs bu sənətdə. Ona görə biz əksinə bunun üçün biz xalqımıza təşəkkürümüzü bildirməliyik və bu təşəkkürü biz necə bildirə bilərik? Təbii ki, onların toylarında gözəl şəkildə canla başla iştirak etməklə. Çünki onların həyatında bu bir dəfədir. Sən onu hər gün oxuyursan toy. Nə gözəl. Və qoyur o gələn adam bilsin ki, ay mənim elə göz başqa cür oxu deyə, tamamilə başqa cür. Yəni toy ambulansı da mütləq vacibdir. Ən gözəl hamı elə gəlir ki, hamının toyu hamıdan yaxşı onun toyu oldu. Hamı elə gəlir. Bəli, bəli. Və qoy o toy sahibi belə düşünsün ki, ən gözəl turalar ən qəşəng mənim toyumda oxudu. Daliyə təzə qız var idi. Ən qəşəng baxımlarını mənim toyumda oxudu. Qoy onlara elə gəlsin. Qoy elə düşünsünlər. Mənə elə gəlir ki, bütün müğənnilər çalışır ki, toyda yaxşı oxusunlar. Nəyə görə? Hər bir müğənni istəyər ki, toydan toy tutsun. Belə bir deyim var. Yəni hamı çalışır ki, yaxşı toy aparsın ki, o toyda oturanların qohumlarından desin ki, mən də istəyirəm o ifaçı görmək. Çünki bizim başqa gəlir yerimiz qardaşlar. Biz əksinə o bir misal var. Biz bu şükrü necə bildirə bilərik bu insanlara? O toyda canımızı qoymaqla. Və biz o toyda düşünsək ki, mən həmişə bu sözü vurğulayıram ki, necə deyim bu ifadəni? Yəni əgər biz öz bizim də övladımız var da, üzr istəyirəm böyüklərdən. Biz də onun istəmərik ki, üzr istəyirəm siz demiş. Bəli. Bu ömründə bir dəfə olan bir şeydir də. Əgər biz düşünəndə ki, bu bizim övladımızın toyudur, onun övladını, toy sahibinin övladı, öz övladımız bilib canımızı qoyarıqsa, inanın ki, mükəmməl şəkildə keçər hər şey. Və sizin dediyiniz sözə də qüvvət olaraq və xanıma çox gözəl nəsihətlər və məsləhətlər verirsiniz. Toy ampulası tamamilə başqa bir məktəbdir. Başqa. Bunu da mütləq öyrənmək ən azından xalqımız üçün lazımdır. Əlbət ki, əlbət ki, hər bir kəs istəyir ki, hələ, yeni bir sima görsün. Hələ indi bizim üçün çox rahatlaşır. Bilirsiniz, nişanlıq evləri var, gözəl məkanlar var. Bəli. Biz 5 saat, 6 saat oxuyuruq toyu. Mənim papam danışır mənə ki, biz 2 günlərlə gedirdik. Bir gün toy olurdu, deyirdilər səhərdə qalın, səhərdə oxuyacaqsınız. 2 gün toy oxuyublar. İndi bizim aparaturalarımızda müasir aparaturalarımız var ki, səsimiz indi, yəni səs düzdür, rejissorları... səs olmalıdır. Yəni olmayan yerdə mikrofondan səs hardan çıxacaq? O yaxşı olmalıdır. Amma o vaxtı oxuyurdular yadımdadır balaca kolonkalarla. Bəli. Yəni asırdılar 3-4 dənə kolonka. Necə çətinliyini eləsə olub heç aparaturasız oxuyub. Qabaq var idi o maqnit nivallar deyirdilər. Eho yox idi. Özləri süni şəkildə eho düzəldirdilər. O da say söhbəti var idi. Yəni çox bəlkə Rəvan elə buna görə atan səmimiyyətə sənətə gəlməyi istəməyib. Deyirdi, həmişə deyirdi ki, mən istəmirəm sən sənətə gələsən. Yəni niyə atan sözünə baxmadın? Niyə gəldin sənətə? Bilirsiz. Niyə gəldin? Yox, sən burada nə gəlirsən? Sən burada nə gəlirsən axı? Niyə gəldin? Niyə? O kişinin sözünü yerə sal. Bu artıq bu sənətə olan böyük həvəsdəndir. Bilirsiniz, mən neçə illər boyunca gənc yaşlarımdan toylara gedirəm mən. İndi Tural bilir, yəni mən neçə ildir, 17 il var, 18 il var ki, toylara gedirəm, balaca uşaq idim. Baxsa, Kərəm 6 aylığından tarla işləməyə gedən kimsə də 17 yaşından sinifdən gedirəm. Gənc qalmışıq. Ha, gənc yaxşı qalmışıq. Yaxşı qalmışıq. 11 sinifdən toylara gedirik. O vaxtı görürdü çətinlikləri, deyirdi ki, çətindir də, gedib məşğul olum. Toya gedirdim, bir də olsun gəlirdi dalımca ki, məni tapsın, danlasın ki, mən sənə demədim toya getmə, nəyə gedirsən, mən gizlənirdim. Çölə qazan, pul qazanmışsan. Gizlənirdim, bəli. Nayata, pul qazanıram. 11 sinifdən. Yaxşı mı qazanırdın o vaxtda? Belə baxanda o vaxt. Ümumiyyətlə, bu düzgün sual deyil, başqasının pulunu saymaq, amma adətən belədir. O yaşa görə yaxşı idi. Ya, yaşa görə. Gənc idim. Həmin illərə görə. Tək idim. Özüm qazanırdım, özüm xərcləyirdim. İndi yəni, mənim üçün çox ailə yaxşı var. Yəni, İndi ailə var, yenə də şükür. Bu amma yenə də şükürlər olsun. Yenə də çox, yəni, sevinirəm bizim müğənnilərimiz. Doğrudan da, yəni, doğrudan düzgün bir yəni, deyimdir ki, müğənninin gəlir mənbəyi toylardır. Qoy toylardan onlar qazansınlar və heç kəs heç kəsin yəni çörəyinə bais olmasın. Əfsus ki, bura gələn bir sıra müğənnilərimiz, bax sən bayaq Tural işlətdin o ifadəni, 2-3 həftə bundan əvvəl Elçin Hüseynov gəlmişdi bura. O da eyni ilə bunu dedi. Yəni inanın Yusif bəy, mən deməyəcəydim. Bax, siz bəyəxlar bir söz dediniz ki, mən yenə də deyirəm, Rəvan qardaşımız sözünə qüvvət, əslində bayaqki cümlemin əvvəlində də mən ifadəni ona görə səsləndirdim ki, zəhmətlə bağlı sözü niyə çəkin? 30 yaşım və 13 ildir mən bu işin arxasındayım. Sadəcə ola bilər ki, müəyyən fasilələr oldu, o da vətəndə olmamağımdan dolayı. Ancaq mən bugünə qədər, istər o siz dediyiniz kimi bəli, dostluqları, müştərilər, fərqi yoxdur da, yəni toylarla bağlı. Mən bunu illərlə yığa-yığa gəlirəm. Yəni o zəhmətimin, o əziyyətimin və inanın ki, səmiyyətimə tamaşaçının gözü həqiqətən tərəzidir. Heç bir zaman onu toy ona görə deyirəm ki, böyük bir məktəbdir ki, toyda bəzən ola bilər ki, sən səsküydə düşünərsən ki, kimsə səni, mən həmişə bu ifadəni işlətmişəm ki, toyda səni dinləyən insan
sənin ifan zamanı rəqs eləyən insanlar deyil. Sənin ifan zamanı oturub sənə nəzər yetirən insanlardır. Bu sözü mən həmişə demişəm. Ona görə biz bir şey unutmamalıyıq ki, biz hər an, hər gün o toylardayıqsa və bu toyda biz xalqımızın qarşısında hər gün imtihan veririk. Və mən bunu illərdir, bu zəhmətin bəhrəsini yığa-yığa gəlirəmsə, sadəcə həmin insanlara səslənirəm ki, valla, lazımsız, lüzumsuz bir işlərdir. Bəli. Zaten onsuz da sizin sözünüzə qüvvət, məni sevənlər, istəyənlər, əlhəmdülillah var və indən sonra da yəqin ki, daha da bol olar inşallah. Bol olsun. Sizin sıranızı inşallah irəliyən müddətdə Daliyə də qatılacaq. Daliyənin ifası bu dəqiqə səslənəcək bu dəqiqə. Daliyə, dur ayağam. Dur, qəşəm sənin ifanı bu dəqiqə işləyəcəz tamaşıçılar. Soruş, bu Samir Xəttabın işləri olan həmin mahnıdır, elə mi? Ay, bravo, buradan bir daha təşəkkürlərimizi bildiririk də oradan mükəmməl. Muxtarın mahnısıdır. Bəli. Bu mahnının aranjamanına görə mən Bəxtiyara çox təşəkkür eləyirəm. Çünki çox əziyyət çəkdi o mahnının. Hər səsə, hər neçə ay biz... Bu mahnının üzərində işlədiniz, çalışdınız. Bəli, mən ona çox təşəkkür eləyirəm. Və... Muxtara təşəkkürümüzü bildirək, yoxsa ən çox sevmədiyim mahnını sənə verib. Yox, mən Muxtara da çox təşəkkür... Onu mən seçdim.
mahnını ben seçtim diye ona göre muhtara da teşekkür, çok güzel sözler yazıp siz dediğiniz gibi sade sözlerdi. Sade. Soru sen soru. Aha, çok sade sözlerdi. Sade. Sade. Saçın böyle Aygün Mans orasına burasına yani adı. Ama yani mahnı sevilir. Ve aziz tamaşılar, ilerleyen dəqiqələrdə bizim bir deyərdim bağlantımız olacaq. Bilirsiniz ki 106.3 radiosunun bugün doğum günüdür. İlerleyen deyərdim dəqiqələrdə bizim bir canlı bağlantımız o mütləq olacaq. Hazırda isə reklamlar gəlir. Bəli, əziz tamaşaçılar, Səda İnstrumental Ansamblı Teymur Şaman rəhbərliyi ilə, yəni kiçik bir keçid etdi və Kosmeland'in deyərdim soğuk qəlyanatlar üzrə deyərdim əsas deyərdim belə deyək də, əsas aşpazı mı söyləyim, yəni ustası Vahid bəyin hazırladığı bu kompozisiya artıq hazırdır. Mən rica edəcəm operatorlarımızdan bir dənə bunu göstərək, çünki çox orijinal. Yəni görünür artıq, yəni qaldırmaya ehtiyac yoxdur. Çox orijinal bir deyərdim kompozisiya hazırlandı və ATV adı altında tərkibi başlayaraq vitamindir, başlayaraq faydadır. Yəni greyfrut, alma, kiwi, sonra portağal və bunlar da üzümdür, eləmi? Bəli, bəli. Və bu da əlbəttə insan orqanizminə faydalıdır. Mən sizə təşəkkür edirəm Vahid bəy. Ən əsas burada istədiyimiz hər hansı bir kompozisiyadan sifariş vermək mümkündür, eləmi? Bəli, bəli, bəli. Və hər birinin günün bütün saatlarını. Günün bütün saatlarını. Telefon nömrəniz deyirsiniz. Bəli, bəli, əlaqə nömrələri 055-629-2444. İnstagram saytımızda da var. Meyvə buketləri sadəcə olaraq. Meyvə buketləri, toy mərasimləri üçün adı ilə. Bəli, bəli, bəli. İnsan öz istədiyinə görə istədiyini burdan sifariş verib. Yəni ləzzətlə, keyfinə yayın bu fəslində bir sərinlik qata bilər sözünüzə. Vahid bəy, mən təşəkkür edirəm sizə. Buyurun, çox sağ olun gəldiyinizə görə. Ümid edirəm ki, mən sizə gələcəyəm orada. Onunla mütləq dadıcıyam, görüm bunların dadı necədir. Sonra İtaliyada gəlib italyanlara gedəcəm inşallah. Buyurun, inşallah. Buyurun, təşəkkür edirəm sizə. Çox sağ olun. Əziz tamaşaçılar, verilişimiz davam edir. Mən bir dənə zəni çatdırmaq istəyirəm ki, irəliləyən dəqiqələrdə bizim 106.3 radiosunun bugün doğum günüdür, ad günüdür. Onlarla bir canlı bağlantı olacaq. Yəqin ki, irəliləyən dəqiqələrdə bu baş verəcək. Yəni hər hansı bir anda, çünki bu dəqiqə yəni hər şey ayarlanır. Yəqin ki, irəliləyən dəqiqələrdə onlarla bir canlı bağlantı. Mən bir şey söyləyeyim. Yəni məndən heç kəs inciməsin. Heç kəs inciməsin. Bunu öz şəxsi təcrübəmdən deyirəm və dediyimdə də israrlıyam, güvənliyəm. Bir də deyirəm, öz dediyimdə bu dəqiqə deyəcəyim ifadədə güvənliyəm, israrlıyam. Bunu bilin ki, radio DJ işləmək televiziya aparıcı işləməkdən daha çətin, daha məsuliyyətli və daha deyərdim son dərəcə həyəcanlıdır. Bunu tam səmimi deyirəm sizə. Bunun şərfi təlbi ki, 20 illik DJ-lik fəaliyyətimdə bunu bilirəm və hər zaman da söyləyirəm. Doğrudan da radio böyük bir məktəbdir və əlbət ki, o məktəbdə yetərli qədər peşəkarlar çalışırlarsa, demək həmin məktəb hər zaman böyük uğurlara imza atır. Bu da özəlliklə əlbət ki, ölkəmizdə fəaliyyət göstərən radiolara aiddir. Hər biri bir-birindən fərqli, bir-birindən müxtəlif və hər kəs özünə görə, öz deyərdim, zövqünə və öz səviyyəsinə görə. Əziz tamaşaçılar, daha bir deyərdim, orada bir anons oldu və bu anonsdakı əlbət ki, bu Tural sənə əlaqəlidir. Yəni sənə qarşı olan deyərdim o münasibət, sənə qarşı olan qınaq, o qınaq yəqin ki, müğənnilər tərəfindən gəlməkdədir, yoxsa ki, kənd başqa bir insan tərəfindən? Təbii ki, müğənnilər tərəfindən olar. Çünki... Niyə? Valla, səbəbi yəqin qısa və lakonik olaraq bunu deyə bilərim ki, paxıllıq. Başqa bir şey ola bilməz. Çünki açıq danışacağım və net olaraq söyləyəcəm. Daliyə, sən bunları diqqətən dinlə, belə şey sən başıma gələcək mütləq. Yenə də deyirəm, mən hər dəfə bu sözü söyləyəndə ilk növbədə... İraq olsun, amma mümkün bu qaçılmazdır. Bəli, ilk növbədə təvəzzükarlığa sığınıram və Allahıma və sənətimə güvənərək, özümə əsla, heç bir zaman güvənmədim mən. Mən bilirəm ki, bu yaşda, bu məqamda və az bir zamanda vətəndə insanların sevgisini qazanmışam. Bu mənim üçün çox böyük bir uğurdur və çox böyük bir mükafatdır. Və bunun ən gözəl nəticəsini biz hardan bilə bilərik? Yəni, yəqin həmkar yoldaşlar, əgər məni bugünkü gündə bu toylara bu qədər çox çağırırlarsa və kimsələrin mənimlə bağlı söyləmək istədiyi iradlara və yaxud da ay, nə inirsən onun hələ səriştəsi falan, amma bilənlər, görənlər, bunun şahidi olanlar heç bir şeyə hədd qoymadan yenə də məni dəvət eləyirlərsə, demək ki, əlhəmdülillah olsun Rəbbimizə ki, biz o sevgini qazanmışıq.
biz o nəticəni görə bilirik. Bizə bundan başqa nə bilim, nə lazım ola bilər ki, bir müğənninin bundan böyük nə uğuru ola bilər ki, əgər insanlar tərəfindən dəvət olunursansa və tez-tez onların məclisində iştirak edirsənsə və hətta sənə qarşı qoyulan bir sıra sədlərə baxmayaraq insanlar, dediyim kimi, insanların gözü həqiqətən tərəzidir. Mən yenə də deyirəm, əgər dilimiz varsa, dilirçəyimiz də var. Maşallah, indi sosial devirdeyik. Tural Əzimov yazıb, YouTube-da da baxa bilərlər, Instagram-da da. Mən ancaq bunu deyəcəm. Bunu görən və bilən insanlar bilirlər, görürlər, heç bir şeyə də məhəl qoymurlar. Sadəcə mən necə səslən, ultimatum demeyeyim, amma çünki onlar mənim həmkar yoldaşlarımdır. Sadəcə, yox, ən azından... Onlar sənin həmkar yoldaşların deyil. Yox. Onlara həmkar niyə deyirsən? Kim ki sənin çörəyinə bahis olur? Niyə sənin həmkanın olmalıdır? Valla Yusif bəy, inanın ki bahis ola bilmirlər. Siz beyalar gözəl bir cümlə işlətdiniz. Hər kəsin ruhusunu zaten bu tanrım yazıbsa mümkün Allah deyil. Amma mən onlara yazığım gəldiyi üçün deyirəm ki, ay qardaşlar, bacılar, valla əksinə bu işlə özünüzə zərər edirsiniz. Özünüzdən başqa kimsəyə yani zərər vurmursunuz. Etdiyimiz əmələ görə Allahın qarşısında cavab deyil. Nə gözəl, nə gözəl cümlə. O dünyada cavab verəcək əməlimizə görə. Kimə yaxşılıq etdik, kimə pislik etdik, kimin çörəyinə bahis olduq. Mən bugün Turalın toyunu əlimdən aldım. Eyb yox, burada mən 5-10 manat qabaq oldum. Amma sabah onun bədəlini artıq Turala yox. Göydə qurban olduğuma cavab verəcək. Bax, bir də bu sözünüzə qüvvət, yadımdan çıxmamışkən bunu da deyim. Mən bəyaqları dedim onu mahnılarla bağlı da. Yəni öz musiqilərimi, indi yenə də deyirəm, mən həmişə yazarlardan, sözün əsl anlamda yazarlardan üzrxahlıq etmişəm. Amma öz cızmaqaralarım olur da. Mən bilirsiniz ki, musiqilərimin çoxusu özümə aiddir. Sözlər də, bəstələr də. Və bir də çox vaxtı dostlarla da danışanda da bunu dedim ki, qınaq atəşinə bu səbəbdən də tuturlar ki, Tural Əzimov bizə niyə mahnı vermir? Və yaxud da niyə satmır? Mən uzun illər bax bunu yenə də... Sən mahnı gör, sən mahnını sat. Mən indi sizə belə bir şey deyim. Yusif bəy, mən həmişə bu sözü işlətmişəm. Heç yox, vaxt... mən deyim bu yox, inanın ki, elə deyil. Heç vaxt sözünü deməmişəm. Düzdür, gələcəkdə sabah bilsin nə olar, onu Allah bilir deyir. Bir misal var, ya Allahı güldürməksən, ona sabahından danış. Mən heç vaxt sabah, ola bilər sabah. Amma mən bu cümləni həmişə özümdə belə dərk eləmişəm. Bilirsiniz ki, mən uzun illər bu gözəl neymətin, övladın həsrətində olmuşam. Əlbət ki, və o devirlərdə mahnılar mənim üçün bir övlad olub. Başa düşürsünüz. Ona görə o bəstələdiyim musiqilər mənə o qədər doğma olub ki, mən bunu sata bilməmişəm. Və buna görə də həmişə qınaq atəşinə tutmuşam ki, Tural mahnıları paxıl dözünə yazır belə, ay dostlarım, ola bilər, gələcəkdə ola bilər, əzizlərim. Bax, hazır iki dənə müştəri oturur. İnanın ki, böyük məbləğ də təklif eləyirlər Yusif bəy, çox böyük sumlar. Revan, oxuyarsan Turalın mahnısını. Götür mikrofonu, deyin, Tural, mənə mahnı ver oxuyum. Qardaş, gələn əftə. Amma səmimi də, bax, səmimi, bu sənin mikrofonun, səmimi deyinəndə. Yox, indi mən ona deyə bilmərəm ki, mənə mahnı ver. Tural, sən mənə mahnı verərsən, oxuma. Yox, söhbəti dəyişmə. Tural, xahiş edirəm, mənə satarsan, bir mahnı ver. Yox. Satarsan. Hə. Ha, onda deyəm. Yusif bəy, siz kimsən, menceri işləməmişsiniz. Çox bax eləməm. Bax, deyirəm, çox bax eləməm. Mənə mahnı satarsan. Mən ona əvəzində cavab verəm. Hə, buyur. Mümkündür. Mən həll eləyərəm hər şeyi. Yusif bəylə həll eləyərəm hər şeyi. Hər şey mənlikdir. Daliyə sən narahat olma, hər şeyi həll eləyəcəyəm. Narahat olma. Amma hələ ki Daliyə anası ilə bir işbirliyi hələ davam edir. Yəni hələ ki sənin mahnılar var, gəlib çatmayıb inşallah. Ümid edirəm ki niyə də olmasın və digər müğənnilərimizi müraciət edə bilərlər. Mən yenə də deyirəm, kəsin olaraq qərar vermirəm ki belə bir şey. Sadəcə bu məqamı bu ana qədər olmayıb. Və bu sözü də net olaraq işlətmirəm ki, olmayacaq. Ola da bilər, niyə də olmayacaq? İnanın ki, səhnəmizdə elə insanlar mənə təklif eləyirlər, istəyirlər ki, bu mahnıları. Mən yenə də deyirəm ki, başqa bir kəsdə görmüşsünüzsə mənim mahnımı və yaxud da sizə verməmişəmsə, o zaman qınaq atəşinə tutun. Amma bir zaman ki, mən qərar verəcəm ki, Tural Əzimov olaraq dostlarıma ya mahnı hədiyyə edirəm, ya kiməsə satıram, o zaman hər şey göz qabağında olacaq inşallah. Kimə istərdin mahnını satasan? Satan? Hə. Yox, satmaqla bağlı düşünmürəm, amma mahnılarımı vermək istədiyim insanlar var nəzərimdə. Böyük ulduzlardır, əlbət ki, istərdiniz. Təbii ki, niyə də olmasın niyə ki? Niyə də olmasın? Gözəl... Aygün oxusun. Bəli, niyə də olmasın? Aygün xanıma, ümumiyyətcən, Röya xanıma çox böyük hörmətim var sənətlərinə bu insanların. Onlar sevilən böyük məq ulduzlar. Mən ümumiyyətcən, bəyəqlar, bir söz vurguladınız. Biri var ki, o publika söhbəti var da, dinləyici kütləsi var. Elə bir müğənni var ki, onu müəyyən bir kütlə dinləyir. Ola bilər sayı çox olsun. Amma elə bir müğənnilər var ki, onu hər kəs dinləyir. Ümid edirəm ki, ifa edərlər, oxuyarlar. İnşallah, zaman gələndə Allahın izniyle. Aranjman sənin idi, yoxsa o da başqa. Hər şey yoxdur, mən bu oyunda. Hər şey sən. Valla, inanın ki, əlacım olsa onu deyirəm. Məndə o niyyət yoxdur. Məni tanıyanlar bilirlər. Narahatım, onu da mən həll eləyərəm.
Vay be. Həllim Rəman. Həllim. Aranjmanı hər şey həllim. Bax necə gözəl verilişdir bu. Aranjmanı da həll elədik. Yəni müştərilər də tapıldı. Hər şey var ortada. Bax görürsən. Hər insan da bu işi qurmur. Nə qədər toyda, öz xeyrini düşünmür. Bir dənə toyda danışaq burada bitsin artıq. Toyda danışaq. Toyda musiqiçilərimiz də burada var professional. Yusif bəy, bəlkə elə mən bu xalq qarşısında sizə təklif edim. Bəlkə bundan gözəl insana müğənniyə dəstək ola biləcək biri. Hər zaman bunu etdim. Rüstəmlə birlikdə təbii ki. Hə, Rüstəm də olur. Rüstəm olmalıdır. Yusif bəyin dayağını görmək çox xoş olur. Yəni biz hər zaman sizin kimi bir insan. Biz hər zaman ATV kanalları hər zaman dəstək olduq. Hər zaman da məsəl var deyir. Bir məsəl var, bunu çəkəcəyəm. Sən yaxşılıq et, at dənizə. Balıq bilməz də xalıq bilər. Biz hər zaman yaxşılığımızı etdik. ATV kanal olaraq. Yəni çünki illərdir burada çalışıram. Hər zaman da hər şeyim də ATV sayəsində oldu. O qədər gözəl misal çəkdiniz. İnanın səmimiyyətimə evdəki valideynlərimdə bilir. Özəl olaraq onların da salamını sizə çatdıram. Mən həmişə demişəm. Mən vətənə gələn ilk gündən bu günə qədər. Bəli. Bax bunu hər kəs bilsin. Özü bəzi həmkarlar var deyirlər ki, falan falan xeyr, elə deyil. Hər şeyin qaydası var. Amma mən bu günə qədər sözün əsl anlamında təmənnası şəkildə dəstəyi ATV kanalından gördüm. Əlbəttə. Rəhbərliyə, bəli, sizə və yeri gəlmişkən təşəkkür edirəm və bugün sizi də təbrik edirəm bir daha. Yo, o 106.3. Fərqi yoxdur. Əlbəttə ki, o da bizim radiomuzdur. O da ki, bəli, qardaş radiomuzdur. İllərdir fəaliyyət, əlbəttə ki, illərdir fəaliyyət göstərir. Buyur, buyur, Dalia, buyur. Mən də sizə təşəkkür edirəm, çünki bugün mənim ilk canlı çıxışımdır. İlk dəfə idi. Ay Allah. İlk idi. Çox ay sağ olun. Allah. Mən bilirəm ki siz çox çox müğənnilərə dəstək olmuşsunuz. Həmişə izləmişəm sizi. Bilən bilsin, bilməyən də ki. Ona görə sizə təşəkkür. O qədər gözəl bu hava oldu ki, heç həyəcan hiss olunmadı. Əstəğfurullah. Yəni heç həyəcanın demək olar ki olmadı. Yəni, belə də olmalı. Sizə də təşəkkür edirəm. Çox sağ olun. Fikir bir yer nə qədər gözəl yarandı. Artıq bəstəkar burada, ifa burada, musiqiçilər burada, hər şey gözəl. Yəni yetər ki, yəni ürəkdə arzu olsun, ürəkdə istək olsun. Təşəkkür edirəm dəvətə görə Yusif bəy. Mən sizin verilişdən böyük zövq alıram, həmişə demişəm. Ona görə ki, əgər canlı oxusaq, hər mahnını oxuyuruq, ürəyim istədiyimiz mahnını oxuyuruq. Əlbət ki, əlbət ki, yəni. Yəni burada müğənni öz potensialını göstərə bilir bu verilişdə. Əlbəttə, yəni canlı ifada müğənni öz potensialını göstərir, yəni nəyə qadirdir. Bu sanki yəni kiçik bir o da bir kiçik bir imtahandır tamaşaçı qarşısında. Bizim canlı bağlantımız hələ deyəsən alınmır, eləmi? Hələ var. Onda bir mahnı eşidir kimi bu dəqiqə? Yox, müəllim hələ vaxtımız hələ var. Yəni belə baxın uşaqlar, artıq yay fəsli demək yaşamaqdır, artıq iyun ayının 30-u, iyul, avqust. Yəni demək olar ki, məzuniyyətlər vaxtıdır. O məzuniyyəti burada yoxsa ki, artıq harasa artıq biletlər alınıb artıq? Hə, Dalia? Mən işlə, ancaq iş. İşlə olacaq. Bəli, mahnı yazdırıram, bəli. İstirahət eləmə. Yox, yox. Yeni gəlmişsən artıq başla, yəni qollarını çırmala və studiyaya bəstəkarlarla iş. Bəli, mənim işlərim çoxdur. İnşallah gözəl işlər təqdim eləyəcəyik. Və yeni mövsümdə gəlib burada oturacaqsan. İnşallah. Yeni mövsümdə yeni mahnılarla. Yəni artıq yəni aranjman yenə Givi-yə aid olacaq? Yox, növbəti aranjman İlhamə xanım Quliyevanın repertuarına müraciət eləmişik. Anam Azərbaycanın mahnısı. Anam Mehriban. Kim sənə bu ideyə verir? Azərbaycanım. Ay Allah, anam Mehriban, Azərbaycanım, küsmərəm, çıxmaram bir anda, səndən ayrı, mən çox sevdiyim mahnılardan biri. İlhamə xanım, bunu Allah rəhmət eləsin. Mən bir 30-40 il bundan əvvəl. Sonra Elşad Xoseynlə duetimiz var. Gözəl. Gözəl, mükəmməl. Sonra Altay Yaşar'da mahnı oxuyacağam. Planlar çoxdur. Planlar çoxdur, yəni iş çoxdur. Bu yüzden de sənə bu, yəni sənə bu ay mən məzuniyyət vermirəm. Sən işləyirsən və yeni mövsümdə gəlirsən bura, burada imtihan verirsən, burada mənim qarşımda. Birinci imtihandan sənə 5 yazıram. İkinci imtihanda pis müəllim olub sənə 2 də yaza bilərəm. Ona görə də ümid edirəm ki, ikinci imtihan növbəti yeni mövsümdə də yəni 5 alarsan inşallah. Təşəkkür edirəm sizə. Estağfurullah, estağfurullah. Buyur Rəvan. Bileti almışsan bilirəm sən gəyirsən. Yox, mən heç ara getmirəm. Çünki bizdə 1-2 mahnılar var ki, onun üzərində işləyirik. Ondan əlavə də mən Buzovna kəndində qalıram. Hə, hə. Bağda qalıram. Rəngim də biraz qaralıb. Papam mənim görəndə deyir. Ona görə mən deyirəm bu salariyə gedir. Ona görə qaralıb. Yox, qaralmışam orada. Gedirəm Dəniz Qranda istirahətim. Çünki Azərbaycanımız çox gözəldir. Biz üst tutub gedirik başqa ölkələrə, amma elə yerlərimiz var ki, bizim heç xəbərimiz də yoxdur. Yəni necə də gözəldir, günü gündən də inkişaf edirik. İnşallah bundan da gözəl olacaq. Əlbət. Ona görə də mən heç getmirəm heç arada. Ailəmlə oturmuşam Buzovnada, bağda. Gedirik dəniz qırağına, gəlirik evə. Gedirik gecələr harasa bir restorana. Bağda meynəsindən, əncirindən, üzümündən. Bəli, o mənim üçün ən böyük istirahət. Həm də burada işlərimi də görə bilirəm. Heç yemədim əncir üzümdən mən.
Önce boş. Ha, hiç yemedim. Söz. Zolduşka var abi. Saat 12 olan kim her şeyi bitiriyor. Birinci her şeyi günü göndereceğim size. Encir demeyeyim. Bahardan göndereceğim Encir. Ben Encir göndereceğim. Yok yok. Ben Bakı Encir. Bakı Encir. Onda gözlemeliyim. Yok yok. İndi Encir yemeyin. Ben buradan antireklam eləmirəm. İndi Encir yiyilməz. Encir'in vaxtı avqustun 20-sindən sonradır. Bakı Encir'i. O tamam başqa cürdür. O içerisi tumlu olan Encirlər mən hesab eləmirəm. Tural her şeyi hazır gedirsən artık sen. Ben aslında ben bunları yola sala bilmiyorum Encir. Yok. Biraz başka cür anlaşılmasın. Bu yaşıma kadar müeyyen yani yerlerde olmuşum. Bence kifayet kadar dünyanın birçok ülkelerini gezmişim. Best. Ama indi fikrim yalnız ve yalnız Rəvan sözüne güvvet. Mən həqiqətən Azərbaycanımı çok sevirəm. İnanın evet, bu işten gelen sözümdür. Ve her yıl mən özüme bir tur götürürəm aileyle tabii ki. Ve bu bir iki yıl ərzində məsələn bölürəm bölgelere. Bu defa deyək ki şərq tarafa gedəcəyik. Bu defa şimal tarafa gedəcəyik. Her yıl bir tarafa gedirik. Azərbaycanın. Bəli mütləq. Çünkü çok sevirəm ve olduqca da inanın ki səmimiyyətimə yani azdan çoxdan gəzib görmüş insan kimi deyirəm ki burada olan təbiilik, yani söhbət o təbiiyyətdən gedir, söhbət o gözəllikdən gedir. Allah Taala 11 iqlimin 9-unu bizə bəxş eləyibsə biz öz əlimizdə olan qədri niyə bilməyək ki? Ona görə bu il müəyyən bir istirahət götürmüşük ama lazımı bir məqamda. Ancaq təbii ki bu ilə yanaşı. İstəyirsiniz? Gedin Kürdəmirə. Kürdəmirdən təzə gəldim. Kürdəmirdən isti yeri yoxdur. Gedin əgər salyar istəyirsiniz. Yox, Kürdəmirdən 2 gündür gəlmişəm də təzə gəldim. Getdik Kürdəmirə dəydi gəl ama indi şəhər. Papa deyir ki biz cavan vaxtı yumurtanı yerə vururduq. Orada o 1 dəqiqədən sonra pişirdi. Yəni elə ama gözəl istidir. Bizdə isti fərqlənir. Mən sizə bir söz deyim Yusuf bəy. Mən üzr istəyirəm. Ümumiyyətlə vətənimi bölməyi sevmirəm ama mən atam Kürdəmirdən, anam Şəmkir bölgəsindəndir. Bir ələkdən sən elədir. Biz bir yer. Ama həmişə bunu deyirəm ki özəl olaraq qeyd edirəm. Düz ola bilər Kürdəmirin. Valla yani oradan olduğum için xeyr. Axşamlar inanın səmiyyətimə o qədər sərindir ki Kürdəmir. Vallahi billahi adam heç Bakıya gəlməlisiniz. Gəlmişsiniz görmüşsünüz. Bir dəfə papam toyda sizə bir qısa əhvalat danışıb oxuyur. Dağlar, qoca dağlar. İndi hamı da bilir papa Kürdəmirdir. Bir qoca kişi yaxınlaşdı. Ay Elşət müəllim, siz də Kürdəmirdə dağ yoxdur. No, deyir, axsaq qalsam bizdə dal tərəflərdə olmamışsa xəbərim yoxdur. Yəni bizdə Kürdəmirdə Kürqırağı kəndlərimiz var ki, Tural. Təsdiqlə də bunu da. Həqiqətən elədir. Çox gözəldir. İnşallah biz sizə apararıq ora. Bir qarışına. Hamı bir-birindən gözəldir. Ən əsas adam xalqın qonaqpərvər xalqıdır. Hansı bölgəyə gedərsə hər yerdə hörmət görür, hər yerdə sayğı görür, hər yerdə diqqət görür. İnanın bu yalnız Azərbaycan xalqına olan bir xüsusiyyətdir. Dünyanı gəzmişəm, Cənubi Amerikadan tutmuş, yəni bütün qitələri gəzmişəm. Heç yerdə bizim xalqımız qədər yəni qonaqpərvər, yəni dost məramlı, yəni səmimi xalq dünyanın heç yerində yoxdur. Böyüyə, kiçiyə hörmət, tam hər yer, hər şey bizim xalqımızdadır və buna görə də biz də xalqımıza borcluyuq. Biz də xalqımıza xidmət edirik. Ən vacibi odur. Xalqa xidmət etmək və onun sevgisini qazanmaq və mən də hər zaman deyirəm ki, xalq bir dəqiqədə səni göylərə qaldıra bilər. Bir saniyə içində səni göylərdən yerə vura bilər. Onunla da hər şey. Bu da əlbəttə öz əməlinlə etdiyində. Tam doğru. Biz bir-birimizin həqiqətən qədrini bilməliyik. İnanın. Çünki biz bir-birimizin qədrini bilməsək, inanın ki, kimsə bizə qədir qiymət qoymayacaq. Mən həqiqətən də dediyim kimi də elə ölkələr olur ki, gəzir. Məsələn, mən burada böyük-kiçik münasibətini başqa bir yerdə görməmişəm. Xanıma, qadına, Zənən xeylağına olan hör. Düz deyil, valla her yerin yaxşısı pisi var. Bunu danmaqla. Ama neyəsə görə, yəni hansısa pislərə görə bu qədər yaxşıları da batırmaq olmaz. Bizim xalqımız həqiqətən də səmimi və bir də bir söz deyim, saf xalqdır. Saf. İnanın mənə. Allah bizim xalqımızı qorusun. Bizim də dünyanın heç bir ölkəsində olan dadlı yemək xalqımız bizim mətbəximizdə yoxdur. Bizim dadlı yeməklərimiz, mətbəximizin dadlı təamları və deyəsən bağlantılı. Çox şükürlər olsun. Alo, uşaqlar, xoş gördük sizi. 106.3, mənə eşidirsiniz, seyr edirsiniz. Orada heç kim yoxdur, hara gediblər bunlar? Ay, oradadırlar, xoş gördük sizi uşaqlar. Alo, xoş gördük sizi. Kameranı çəkə bilərsiniz orada, mən heç də görmürəm. O kameranı çəkmək mümkündür, mən orada heç görmürəm. Raqib, xoş gördük, Fuad Dadaşov oradadır və Kazım Süphan. Uşaqlar, xoş gördük sizi. Sabahınız yox, artıq hər vaxtınız xeyir olsun, mən sizi eşitmirəm, əfsus. 106.3, eşidirsinizmi məni? Məni eşidirsinizmi? Biz sizi çox, əziz Atabəy, əziz Yusuf Ağayev və bütün tamaşaçılar, dinləyicilər, sizi Milli Parkdan salamlayırıq 106.3 FM radiosunun 13 yaşından ilk dəfə Milli Parkdan canlı yayım edirik. Gözəl edirsiniz, yaxşı. Bizim gözəl edirsiniz, yaxşı. Kazım, bu əziz ad günündə
Ətrbab, Fuad Dadaşı bizim sevimli müğənnimiz yanındadır sənin, Raqif yanındadır. Əlbət ki, və əlbət ki, ən önəmlisi budur ki, o milli parkda ətrafımızda tamaşaçılar var mı orada yəni? Tamaşaçılar yəqin əyləşiblər orada, mən heç kəsi görmürəm buradan, canlı bağlantıya sən. Əlbəttə ki, var. Birazdan burada böyük bir coşu yaşanacaq, çünki bizim Azad Azərbaycan 106.3 FM radiosunun ən yaxın dostları bizi təbrikə gələcəklər. Onlardan biri artıq qonağımızdır, Fuad Dadaşov. Az sonra bizə Mir Yusif qoşulacaq. Respublikanın xalq artistləri Aygün Kazımova, Brilliant Dadaşova, əməkdar artist Tünzalə Ağayeva da bugün bizimlə bərabər Milli Parkdan ad günümüzü qeyd edəcəklər. Biz də sizi 106 FM radiosu adından ATV kanalı və əlbət ki ondan sonra komandası adına sizi ürəkdən təbrik edirik uşaqlar. Sizə böyük uğurlar, müvəffəqiyyətlər, bol-bol hit mahnılar və ən əsası, ən başda olmaqla dinləyici auditoriyasının hər zaman daha da çox olmasını ürəkdən, səmimi qəlbdən arzu edirik. Kazım, bilirəm bu dəqiqə həyəcanlısınız hər biriniz, çünki orada böyük bir həyəcan, izdiham var və bu da əlbəttə ki, bugünkü ad gününün xoşluğudur. Qoy ad günlər çox olsun, ad günlər çox olanda, yəni hər insan qeyd edəndə istərsiniz, bir yaş qocalır insan. Fuad Dadaşov yanınızdadır. Fuad, hər vaxtın xeyir olsun sənin. Salamlar Yusif, salamlar. Mən həmişə televizorda izləyirəm sənin bu verilişini. Amma deyim ki, radioda da çox maraqlı veriliş aparırsan, ona görə sənin də bu ad gününə aidiyyətin böyükdür. Birbaşa, qonşu yox, qardaş radio. Bəli, yəni təbrik edirəm səni də. Təşəkkürüm Fuad, ümid edirəm ki... Ümid edirəm ki, Fuad Dadaşov yeni mövsümdə mütləq qatılacaq bizim studiyamıza. Və Raqif oradadır. Raqif, xoş gördük səni. Sənin də əziz bayram mübarək olsun, Raqif. Təşəkkür Yusif, təşəkkür sizin tamaşaçıları da mən salamlayıram, eyni zamanda bizim dinləyiciləri. Çünki biz həm də indi paralel olaraq eyni zamanda 106.3 FM-də, yəni orada da bizi dinləyirlər, baxmayaraq ki, biz buradan yayımlanırıq. Səhər artıq bizim müxtəlif qonaqlar oldu və mən həm də fürsətdən istifadə edib sizin tamaşaçıları da bura, bulvara, dənizkənara, milli parka dəvət edirəm. Çünki burada həm də onlar yaxşı pul qazana biləcəklər. Bulvarın müxtəlif yerlərində pul bastırmışıq. Onları yer tapıb çıxardacaqlar. Oradan min ağız, hə? Ay, Raqib, bir dəqiqə, yəni, Raqib, bir dəqiqə, pul qazanacaqlar, orada nə puldur orada? Nə puldur, pul qazanacaqlar, pul qazanları. Konkret pullar ayrılıb, biz onları müxtəlif yerlərdə müəyyən insanlar var, dayanacaqlar, biz buradan orientir verəcəyik. Məsələn, köhnə adlan, o məkan haqqında ümumi məlumat verəcəyik ki, gedin oranı tapın və pulu oradan götürün. Bax, belə bir aksiyamız olacaq gün ərzində. Nə yaxşı, biz gələ bilərik ora pulunu da alacaq. Əlbəttə ki, sizi xüsusən gözləyirik. Rəvan da gəlir, Tural da gəlir, hamısı gəlir. Pulu özümüz tapıcıyıq. Narab veriliş bitən kimi gəlir yora. Yusuf bəy. Mən sizi ürəkdən təbrik edirəm. Əziz 106.3 radiosu. Azərbaycanda milli radio deyilən bir anlam varsa o da sizə aiddir. Bayramınız mübarək olsun. Hər zaman zirvələrdə olasınız. Ümumiyyətlə, burada mən biraz təkəbbürü çıxmasın, ümumiyyətlə Azad Azərbaycan Televiziyası şirkəti 106 TV adı ilə başlandı, daha sonra ATV kanalı və daha sonra 106.3. Mən sizə uğurlar arzu edirəm uşaqlar. Qoy ətrafınızda hər zaman sizi sevən insanlar olsunlar. Gözəl mahnılarla tamaşaçıların və dinləyicilərin zövqünü oxşayasınız. Sizə uğurlar və mən buradan səslənirəm, buradan tamaşaçılarımıza və 106.3 radiosunun dinləyicilərinə hamınızı buradan birbaş bax elə ora, Milli Parka səsləyirəm, hamınız gedin ora, tək gəlməyiniz yox, orada pul da qazanacaqsınız. Əziz dinləyicilər, kim istəməz kəvay pul? Gedin ora orada, yəni Kazım orada simitlə pul olacaq. Mən təbrik edirəm bir daha uşaqlar sizə. Təşəkkürlər. Çox sağ olun və buradan bir daha bütün dinləyicilərimiz, bütün tamaşaçılarımızı Milli Parka 106.3-ün ad gününə hamınızı ürəkdən səsləyirəm. Təşəkkür edirəm uşaqlar, çox sağ olun. Əziz tamaşaçılar hazırda canlı bağlantıda 106.3 radiosunun iki DJ-i Raqif və Kazım Çıpan idi və bizim sevimli müğənnimiz Fuad Dadaşov idi. Buradan Fuad yəqin eşitmir mənə, mən buradan söyləmək istəyirəm. Fuad gələn mövzumu da burada işləyirəm. Əyləşəsən, burada gözəl bir konsertdə mükəmməl bir tərzdə bizimlə bərabər iştirak edəsən.
Bəli, canlı bağlantımız deyəsə, ay orada şarlar nə gözəldir orada. Ay keşke orada olaydı mən bu dəqiqə. Hətta dəyişmək də olmur onu. İndi isə canlı bir ifa gəlir buradan. Bəli, mən canlı dedim ha. Ha, istəyirsə Tural da qatıla bilər. Bəli. Niyə belə səksəndiniz birdən-birə? Durun. Səda instrumental ansamblı Teymur Şamar rəhbərliyi ilə canlı bir ifanı beləcə müşahidə edəcəklər. Hər şey bədaətən alındısa, gəlin bu mahnını uşaqla bir dəqiqə deyən. Gəlin bu mahnını mən sağollaşım. Əziz tamaşaçılar, bugünlük və bu həftəlik bu qədər. Mənim təşəkkürlərim sponsorlarımıza, mənim təşəkkürlərim olacaq əlbəttə Daliyə ilk olaraq studiyamıza qatıldı, verilişimizə qatıldı. Bu onun yəni sənətə başladığı ilk addımıdır, bu ilk addımı Daliyə. Əziz qızım, artıq sən bugün debüt etdin. ATV kanalının ayağı yüngül, Yusif'in əli çox yüngül, çoxları ulduz oldu. Ümid edirəm ki, gəl mən sağ əlimi çəkim sən beləcə başına. Bəli, uğurlar bol olacaq inşallah səndə. Bəli, bu mahnını isə mən buradan 106.3 radiosunun bütün əməkdaşlarına və bütün dinləyicilərinə həsr edirəm. Əziz tamaşaçılar, bugün hamınızı səsləyirəm. Gedin 106.3 radiosunun milli parkda olan bu diyardım gözəl təntənəsində siz də qatılın. Bu həftəlik bu qədər. Gələn həftə vurdu 4 günümüz qaldı. Sezon finalı gələn həftədir. Salamat qalın və ən sonda bu mahnı beləcə 106.3 radiosunun bütün dinləyicilərinə və əməkdaşlarına həsr olunur. Ad günün, şad günün, mübarəkdir, mübarək. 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 Əysiz ifrə gələk. Milli parkda toy deyildi, toy deyildi. Gününüzə arzu dilək, arzu dilək. Sizin ad gününüz olsun mübarək. Gününüzə arzu dilək, arzu dilək. 163 ad gününüz mübarək. Ad gününüz, şad gününüz mübarək, mübarək. Deyək sizin ad gününüz mübarək, mübarək. Ad gününüz, şad gününüz mübarək, mübarək. Deyək sizin ad gününüz mübarəkdir, mübarək. Bulaq başı toz olan, üstü dolu qız olan. Əyil dəsmalım götür, mən götürsəm söz olan. Ay Delya, bulaq başı toz olan, üstü dolu qız olan. Əyil dəsmalım götür, mən götürsəm söz olan. Yaşlı qala əzizim olmayaydı, saralıb solmayaydı. Bir ayrılıq, bir ölüm, heç biri olmayaydı. Kürə çıxama dəngir o, sıxoş şəkildən gürə. Al meynəvi canama, nəsrə təkəndən gürə. Kürə çıxama dəngir o, sıxoş şəkildən gürə. Al meynəvi canama, nəsrə təkəndən gürə. Meynəvi o, meynəvi, əşə çəkər, meynəvi. Meynəvi, meynəvi, əşə
Stop.